Salam hörmətli abituriyentlər və şagirdlərimiz. Deməli, məlum olduğu kimi biz növbəti dərslərin, video dərslərin çəkilişini davam etdiririk. Sizlərə dəstək məqsədli video dərslərimiz davam edir və siz də bizlərə dəstək olmaq üçün kanala abunə olmağı yadda saxlayın və həmçinin müraciət üçün aşağıdakı nömrələrə də məsələn, öz qeydiyyatınızı apara bilərsiniz. Aşağıdakı nömrələrə müraciət edə bilərsiniz. Və beləliklə, biz başlayaq test izahına. Biz keçən dərs İbtidai İcma Quruluşu dərsini izahını vermişdik. İndi həmin o dərsin testin izahını da başlayaq. Və həmin o testlər Dövlət İmtihan Mərkəzinin tarix test toplularının əsasında qurulmuşdur. Deməli, başlayırıq paleolit, mezolit, neolit, enolit dövrlərini əhatə edən testlərin izahına. Azərbaycanda alt paleolit öyrənilmişdi. Biz keçən dərs video izahımızda da demişdik ki, Azərbaycanda alt paleolit dövrü öyrənilib, Azıq mağarasında tapılan tapıntılar əsasında. Digər variantlara baxaq, Qobustanda qədim qayası təsvirlər mezolit dövrünə aiddir. Kür Araz mədəniyyəti erkən Tunca aiddir. Baba Dərviş yaşayış yerindən tapılan materiallar erkən Tunç dövr ibadət evidir. Naxçıvanda Kültəpə abidəsi isə Tunç dövrünə aiddir. Beləliklə, Azıq mağarasından əldə edilən tapıntılar əsasında. İkinci testimizə keçək. Aha. Neolit dövründə aid hadisələri seçməliyik. Təbii sərvətlərdən istifadə üsulları formalaşdı. Elə birinci cavab elə düz gəlir. Bəli, A variantıdır. Digər variantlara baxaq, görək doğrudan bu digər variant neolit dövrünə aiddir, yoxsa yox. İlkin əkinçilik vərdişləri yarandı mezolit dövründə. Mezolit. Heyvanların əhəlləşməsinə başlandı, o da mezolit dövründə. Yığıcılıq, ovçuluq əsas məşğuliyyət sahəsi idi. Belə paleolit dövründən var idi bu. Paleolit. Heyvanları daha uzaq məsafədən ovlamağa başlandı. Bu da mezolit dövrüdür. Və beləliklə, cavab A variantı təbii sərvətlərdən istifadə üsulları formalaşdı. Növbəti üçüncü suala keçirik. Aha. Alt və orta paleolit dövrlərinin ümumi cəhəti. Biz keçən dərsimizə yenə izah eləmişdik. İndi baxaq görək burada nədir. Neandertal adlanan yeni insan tipi mövcud olması bu orta paleolitdədir. Yəni oxşarlıq deyil. İlkin əkincilik vərdişləri bu mezolit dövründə idi. Bayaq da dedik, mezolit, yadda saxlayırıq bunu. Əmək alətlərinin daşdan hazırlanması, bəli. Daş dövrünün bütün mərhələlərində paleolit, mezolit, neolit hamısında, hətta mis daş dövrü enolitdə belə əmək alətləri daşdan hazırlanır. Cavab C. Digər variantlara baxaq. Ağıllı insanın formalaşması bu üst paleolitdədir. Yəni heç birinə aid deyil. İctimai əmək bölgüsünün baş verməsi bu da Tunç dövrünə aiddir. Aha. Və beləliklə cavab C variantı. Növbəti dördüncü suala keçirik. Dördüncü suala keçirik. Aha. Deməli, dördüncü sual. Paleolit və mezolit dövrlərinin oxşar cəhəti, ümumi cəhəti. Qəbilə icmasının yaranması bu olmuşdu üst paleolitdə. Əkinçilik və maldan əsas məşğuliyyət olması, deməli, əkinçilik və maldan əsas məşğuliyyət olmuşdu neolitdən başlayaraq, yəni heç birinə aid deyil. Ahirət dünyasına inamın yaranması bu orta paleolit dövründə aid idi. İstehlak təsərrüfatının mövcudluğu, bəli, paleolitdə də mezolitdə də yığıcılıq və ovçuluq əsas xüsusiyyətlər, peşələr idi. Cavab D. Tayfa və tayfa ittifaqlarının yaranması isə bu Tunç dövrünə aiddir. Beləliklə cavab D variantı. Növbəti. Gəlirik 5-ci suala. Aha. Burada cədvəl sualıdır. Cədvəl əsasındadır, diaqram əsasındadır. Aha, başlayaq indi uyğunlaşdırma aparaq. Deməli, ilk şəhər mərkəzlərinin yaranmasını gətiriblər neolitə. Səhvdir. İlk şəhər mərkəzləri nə vaxt yaranıb? Yaranıb orta Tunç dövründə. Deməli, bir səhvdir. X. 1-ə X qoyuruq.
Baxaq indi burada digər sütunlara. İkin, sənətkarlığın müstəqil sahəyə çevrilməsi. Enolit. Səhvdir bu da. Çünki sənətkarlığın müstəqil sahəyə çevrilib orta tunç dövründə. Demək, iki də səhvdir. Üçə baxaq. Sənətkarlığın müstəqil sahəyə çevrilməsi orta tunç. Aha, deməli, üç. Biri cavabın biri üçdür. Üçə plus qoyuraq. Digərinə baxaq. İlk metal emalı enolitdən. Bəli, misdə enolitdən. 3, 6. Cavab olacaq. Deməli, burada deməli, digərinə də baxa bilərik. Baxırıq ki, cavablarda yəni 3, 6 yoxdur. İndi yaxşı, biri 3 olmalıdır. Digərinə baxa. Oturaq həyata keçir neolitdən. Aha. Deməli, fikir verirsiniz. Yəni, İlk metal emalı enolitdə olsa da o cavablarda verilməyib. Yəni çaşdırıcı cavab kimi göstərilibdir. Ona görə biz avtomatik digərinə baxaraq otura həyata keçib neolitdə 3-5 cavabını götürə bilərik. Bəli, görürsünüz, yəni bu məsələdə diqqətli olmaq lazımdır. Digər suala keçək. Digər suala keçək, 6-cı suala. Aha. 6-cı sual. Yəni yenə həmin sual belə deyək də, diagram cədvəl əsasında qurulub. Başlayaq. Birinciyə baxaq. Toxuculuğun yaranması. Gətiriblər erkən tunca. Amma toxuculuq nə vaxt yaranmışdı? Neolit dövründə. Deməli, bu səhvdir. Neandertal adamın yaranması. Orta paleolit. Bəli, neandertal adam orta paleolitdə yaranmışdı. Bu düzdür. İki düzdür. İkiyə plus. Sonra İlk metal emalı enolit. Deməli, 3 də düzdür. Baxaq görə 2-3 cavabı varmı? Var. Deməli, cavab C variantı. İndi digər variantlara da baxaq. Kür Araz mədəniyyəti erkən dəmir dövrü. Erkən tunç dövründə olub Kür Araz mədəniyyəti. Deməli, bu cavab səhvdir. Səhvdir. Və yaxud da digərinə baxaq. İlk metal emalını erkən tunca gətiriblər. Biz dedik ki, ilk metal emalı enolitdəyik. Deməli, cavab oldu 2-3. Keçirik 7-ci testin cavabına. Aha. Hə, Azərbaycanda neolit dövrü üçün səciyyəvi idi. Biz bilirik ki, neolit dövrü eradan əvvəl 8-ci, 7-ci minillikləri əhatə edir. İlkin əkinçilik vərdişlərinin yaranması bu mezolit dövrünə aiddir. Mezolit dövrünə aiddir. Metal alətə istifadə edilməsi bu enolit dövrünə aiddir. Enolitdən başladı. Mənimsəmə təsərrüfatının yaranması, mənimsəmə təsərrüfatı paleolit dövründən var idi. Paleolit. Əhalinin oturaq həyata keçməsi, bəli, cavab budur. Çünki neolitdə təsərrüfat sahələri istehsal formalaşdığına görə oturaq həyat olmalıdır ki, istehsalda olsun. Cavab D. Y variantına isə baxaq, ev heyvanların əhliləşdirilməsinin başa çatması bu isə enolit dövrünə aiddir. Deməli, cavab oldu D. Keçək 8-ci suala. Aha. Üst paleolit dövrünə aiddir. Üst paleolit dövrü eradan əvvəl 35 min ildən eradan əvvəl 12-ci min illiyə qədər davam etmişdir. Aha. Oddan ilk dəfə istifadə edilməsi alt paleolit. İnsanların süni od əldə etməyə başlaması bu aiddir orta paleolit. İnsanların sürü halında yaşaması alt və orta paleolit. Hər ikisində. Bacarıqlı insanın yaranması isə alt paleolit dövründə. Alt paleolit. İnsanların kollektiv halda yaşaması, yəni qəbilə izması filan. Bu isə üst paleolitə aiddir. Cavab olacaq üst paleolit. Cavab Y. Aha. Keçirik 9-cu suala. Keçək 9-cu suala. 9-cu sual. Azərbaycanda mezolit dövrü üçün səciyyəvi deyil. Mezolit dövrü eradan əvvəl 12-8-ci minilliklərə aid deyil. Heyvanların əhəlləşmə başlaması aiddir.
tayfa ittifaqlarının yaranması aid deyil. Nə üçün? Çünki tayfa ittifaqları yaranmışdı Tunç dövründə. Ox və kaman aiddir. İstehsal təsərrüfatına keçin əsası qoyulub aiddir. Əkinçilik vərdişləri də aiddir. Ha, cavab oldu B. Keçirik 10-cu suala. Aha. Neandertal adama aiddir. Neandertal adam nə vaxt mövcud olub? Demişdik ki, Neandertal adam mövcud olub orta paleolit dövründə. Qəbilə icması şəklində yaşayırdı. Bu olub üst paleolitdə. Üst paleolitdə. İlk insan məskənlərinin salması, ilk insan məskənləri. Bu aiddir alt paleolitə. Deməli, ilk dəfə heyvanları əhəlləşdirməsi, ilk dəfə heyvanları əhəlləşdirməsi bu aiddir mezolit dövrünə. Ovçuluq və yığcılıq məşğul oldu. Bəli, azıq adamı da, Neandertalda ovçuluqla məşğul oldu. Cavab oldu D. Amma Y variantına baxaq. İlk dəfə daşdan əmək alətinin hazırlanması isə alt paleolitə aiddir. Alt paleolitə aiddir. Keçək 11-ci suala. Aha. 11-ci sual. Maraqlı suallardan biri. Və diqqətli olaq. Neandertal adama aiddir. Yenə Neandertal adam yaşayıb demişdik. Orta paleolit dövründə. İlk daş alətləri hazırlanması bu alt paleolit. Toxuculuqla məşğul olması bu neolitdir. Yəni bu aid deyil dedik. Otura həyat keçirməsi bu da neolit. Qəbilə icmasında yaşaması bu üst paleolit dövrüdür. Neandertal adam yaşayıb orta paleolitdə. Yəni bunlar aidiyyəti gətmir. Və Y variantı ulu icmada yaşaması bilirik ki, insanların ilk birlik forması olan ulu icma alt və orta paleolitdə olmuşdur. Neandertal adam da orta paleolitdə olduğuna görə cavab olur Y variantı. Keçirik 12-ci suala. Aha. 12-ci suala keçirik. Bəli. Gəlir yeni növbəti bir belə deyək də cədvəl. Aha. Hə, baxaq görək yenə uyğunlaşdırmadır. Birə baxırıq. Orta daş dövrü anaxaqanlığının mövcud olması. Orta daş dövrü mezolitdir. Mezolit dövründə anaxaqanlığı mövcud olubmu? Olub. Deməli, biri birdir. Sonra baxırıq digərinə, ikiyə. Orta daş dövründə qəbilə icmasının yaranması. Qəbilə icması yaranmışdı. Paleolit dövründə, üst paleolitdə. Deməli, iki ay düz gəlmir. Üçə baxa, yeni daş dövrü anaxaqanlığı mövzu. Bəli, həm orta daş dövründə, həm də yeni daş dövründə, yəni mezolit dövründə və neolit dövründə nə olmuşdu? Anaxaqanlığı mövcud olmuşdu. Anaxaqanlığı ümumiyyətlə üst paleolitdən erkən tunca qədər mövcud olub. Cavab 1-3, cavab Y. Y variantı. Cavab 1-3, Y variantı. Keçirik 13-cü suala. Aha. 13-cü suala baxırıq. Yəni həmin tip suallardan biridir. Uyğunluğu müəyyən edin. Orta daş dövrü, yəni mezolit dövrü, baxaq, yazır ki, mikrolit alətlərdən istifadəyə başlanması. Aha, biri birdir. Demək, mezolit dövrünün mikrolit alətləri olub, biri birdir. İkiyə baxaq. Orta daş dövrü, yəni deyil, sənətkarlığın müstəqil olması. Sənətkarlıq müstəqil olub nə var? Tunç dövründə. Tunç, deməli, iki aid deyil. Üçə baxırıq. Yeni daş dövrü mikrolit istifadə başlanması, biz dedik, o mezolitə aiddir. Sonra indi yeni daş dövrü müstəqil, o da dedik Tunca aiddir. Mis daş dövrü dərişləmə sənətin inkişafı. Aa, demək biri birdir. Bir deməli, bir cavabda isə 5-dir. Cavab 1-5 D variantı. Aha. Diqqətli oluruq, deməli, həm o suala, həm də əvvəlki suala, yəni diqqətli olaraq uyğunlaşdırmaq lazımdır. 14-cü suala keçək. Heyvanlar uzaq məsafədən ovlanmağa başlandı.
insanlar qida ehtiyatlarını daha da artırdılar. Verilənlər deyil, nəyin nəticəsidir? Biz bilirik ki, heyvanları uzaq məsafədən ovlamaq üçün və qida ehtiyatının artırılması bu olub mezolit dövründə. Mezolit dövründə nə kəşf olunub? Ox və kaman. Cavab olacaq B. Digər variantlara da baxaq. Cavab B-dir, amma digər variantına baxaq. İctimai əmək bölgüsü bu Tunç dövründədir. Qəbilə icmasının dağılması bu da Tunç dövründədir. İbtidai əkinçiliklə qida, ovçuluq, bunlar ayrı-ayrı sahələr. İlk əmək alətləri də ki, bu olub alt paleolitdə. Deməli, cavab oldu B. Ox və kaman ixtir olundu, daha uzaqdan ovlaya bildilər. 15-ci sual. Aha. Asan sualdır və diqqətli olsa çox rahat da tapa bilərik. Toxuculuq və saxsı qablar istehsalının yarandığı dövr hansı dövrdür? Toxuculuq və saxsı qablar istehsalı neolit dövründə yaranmışdır. Neolit dövründə yaranmışdır. Bunu yadda saxlayın. Toxuculuq və saxsı qab istehsalı neolit dövründə yaranmışdır. Keçirik 16-cı suala. Aha. Hə, baxaq. Böyüdək biraz. Bu tələbələrimiz, abituriyentlər daha qəşəng yaxşı görsünlər. 16-cı sual. Mis alətlərin hazırlanmasına başlanması, təsərrüfat əsasən daş alətlərdən istifadə olunması. Aha. Biz deyirik ki, paleolit, mezolit, neolit. Bunlar üçü daş dövrünün mərhələridir, mərhələləri. Bir dənə də mərhələ var. Misdən daş dövründən metala keçid, tunca keçid mərhələsi. Bu isə enolit dövrüdür. Elə burada da həmin o mis alətlər enolit dövrü. Və biz yadda saxlamalıyıq ki, həmin dövrdə misdən istifadə olunsa da eneon. Litosda, yəni daşda, daş alətlərdə hələ də üstün qalır. Keçirik 17-ci suala. Aha. İlkin əkinçilik vərdişlərinin yaranması, ibtidai maldarlığın əsasının qoyulması. İlkin əkinçilik və ibtidai maldarlığın əsası nə vaxt qoyulmuşdu? Mezolit dövründə. Mezolit dövrü də hansıdır? Mezo-orta, litosda daş, orta daş dövrü. Cavab B. Keçək indi 18-ci suala. Aha. Burada uyğunluq sualıdır. Diqqət tələb eləyən sualdır. Və diqqətli olaq, başlayaq izaha. Aha, uyğunluq pozulmuşdur. Bax, burada baxın, pozulmuşdur. Diqqətli olmaq lazım. Həmişə, hörmətli abituriyentlər və şagirdlər, həmişə testli işləyərkən birinci şərtə diqqətli olmaq lazımdır ki, sonra baxaq variantlara. Şərti yaxşı oxumayandan sonra variantlara baxmağın nə mənası var ki? Uyğunluq pozulmuşdur. Enolit dövrü, bizə məlum olan ev heyvanların əhəlləşməsi başa çatdı. Burada düzdür, ona görə burada pozulmuyor. Buna plus. Orta Tunç dövrü sənətkarlığın müstəqil sahəyə çevrilməsi. Düzdür də, orta Tunç dövründə sənətkarlıq ayrılıb oldu müstəqil sahə. Üst paleolit dövrü ağıllı insanın yaranması. Bəli, üst paleolit dövründə ağıllı insan yarandı. Homo sapiens yarandı. Mezolit dövrü, ibtidai heyvandarlığın meydana gəlməsi. Bəli, mezolit dövründə ibtidai heyvandarlıq meydana gəldi. Bu da düzdür. Aha, cavablar bizə göstərir ki, elə Y variantında səhvlik var. Baxa görə, alt paleolit dövrü insanların süni oddan istifadə etməsi. Biz dedik ki, bayaq, süni oddan istifadə olduğu başlanması. Orta paleolitdə. Deməli, cavab oldu Y variantı. Keçirik 19-cu suala. Azərbaycanda neolit dövründə, neolit dövrü, yəni ki, yeni daş dövründə ilk dəfə metaldan istifadə olmuşdu enolitdə. Deməli, bu A deyil. Sümük və daşdan alətlər hazırlanırdı. Aha, digər variantlara baxaq, bu da ola bilər. Sənətkarın müstəqil sahəyə çevrilmişdi. Sənətkarlı müstəqil sahəyə çevrildi orta Tunçda. Toxa əkinçiliyini xış əkinçiliyi əvəz etmişdi. Bu olub erkən Tunçda. Köçmək maldarlıq meydana gəlmişdi. Bu da olub erkən Tunçda. Aha.
Mən ona görə digər variantlara da baxdım ki, baxım görüm testlərdə müəyyən olur da o ikili cavablar. Görək var elə cavab oldu B variantı. Yaxşı. 20-ci sual. 20-ci sual. Aşağıdakılar Azərbaycanda ibtidai icma cəmiyyətinin hansı mərhələsinə uyğundur? Ağıllı insanın formalaşmasının başa çatması, insanların ana xətti ilə qohumluq əsasında birləşməsi, qəbilə icmasının yaranması. Deməli, cavab hansı olacaq? Deməli, ağıllı insan formalaşmasının başa çatdı, bu üst paleolit dövrünə aiddir. Digər variantda da hamısı üçü də üst paleolitə aiddir. Yəni ki, 35 min ildən 12 min il həmin o dövrə aiddir. Homo sapiens dövrünə aiddir. Keçirik 21-ci suala. Aha, uyğunluq gözlənilmişdir. Neolit dövründə ikinci ictimai əmək bölgüsü meydana gəldi. İkinci ictimai əmək bölgüsü olub Orta Tunç dövründə. Paleolit dövründə istehsal təsərrüfatına keçidin əsası qoyulmuşdu. İstehsal təsərrüfatına keçidin əsası qoyulub Mezolit dövründə. Mezolit dövründə insanlar mikrolit alətdən istifadə etmişlər. Bəli, mikrolit alətlərinin elə əsası. Mezolitdən başlayır. Mezolit dövründən başlayır. Tunç dövrü, digər variantlara da var. Cavab C-dir. Biz digər variantlara baxaq. Tunç dövrü ilk dəfə metaldan. İlk dəfə metal enolitdədir. Enolit. Dəmir dövründə birinci əmək bölgüsü, biz dedik birinci əmək bölgüsü erkən Tunçdadır. Əgər siz bizim bundan əvvəlki video izahımızı izləsəz, yəni ibtidaizma quruluşuna bağlı, bu testin demək olar ki, izahlarından biz orada vermişik. Yəni, onun qulağı asıb rahat şəkildə bu testi cavabını tapa bilərsiniz. 22-ci sual. 22-ci sual. Deməli, daha əvvəl baş vermişdi. Aha. İndi artıq burada xronolojiyə baxacaq. Daha əvvəl baş vermişdi dedikdə, yəni siz bilməlisiniz ki, şagirdlər, abituriyentlər və şagird bilməlisiniz. Daha qədimi soruşur. Daha sonra dedikdə isə bizə tərəf olan, yəni daha yeni olanı soruşur. İndi daha əvvəl, yəni daha qədim. Baxaq. Mikrolit alətlərin istifadə edilməyə başlaması. Mezolit dövrü. Yazaq bura mezolit. Atdan minik və qoşqu vasitə kimi istifadə edilməsi. Deməli, erkən Tunç dövrü. İnsanların toxuculuqla məşğul olmağa başlaması. Toxuculuqla məşğul olmağa neolit dövrü. Birinci ictimai əmək bölgüsünün baş verməsi. Erkən Tunç dövrü. İlkin şəhər mərkəzlərinin yaranması. Orta Tunç dövrü. Və beləliklə, baxırıq ki, ən qədim hansı oldu, yəni daha əvvəl olan. Mezolit dövrü. Çünki mezolit, neolit, eneolit, erkən Tunç, orta Tunç, son Tunç. Cavab oldu. Keçirik 23-cü suala. Aha. Biraz da böyüdək ki, qəşək görə biləsiniz. Çox böyüdük. Daha əməlli başlı. Aha, yaxşıdır, görə bilirsiniz rahat. Başlayaq. 23-cü sual. Bayaqçı sualın digər bir variantı, digər forması. Yenə daha əvvəl baş vermişdi. Ahirət dünyasına inam yaranmışdı. Nə var? Orta paleolitdə. Anaxaqanlığının yaranması üst paleolitdə. Köçmə yayılan maldarın meydana gəlməsi erkən Tunç. Üzümçülük, bağçılıq sahələri, bağçılıq, bostancılıq, üzümçülük, şərabçılıq nə vaxt yarandı? Orta Tunç. İstehsal təsərrüfatının meydana gəlməsi neolit. Baxırıq ki, yenə ardıcılığa, ahirət dünyası ilə inam, orta paleolit. Deməli, cavab oldu A variantı. Keçirik
24. suala. Aha. Azərbaycanda ata xaqanlığının mövcudluğu dövründən fərqli olaraq ana xaqanlığı dövründə. Demək biz burada suala fikirli, biz ana xaqanlığına aid olanı tapacağıq. Bak, biz bu dövrü tapacağıq. Əsas bu dövrü. Diqqətli oluruq. Yəni, bəzi şagirdlər çaşırlar, götürürlər, ata xaqanlığını tapırlar. Biz ata xaqanlığının fərqli olaraq ana xaqanlığı. Yəni ki, ata xaqanlığı başlayıb erkən Tunç dövründən. Başlayaq. Əkincilik və maldarlıq meydana gəlmişdi. Deməli, bəli. Əkincilik və maldarlıq meydana gəlmişdi elə ana xaqanlıq dövründə. Cavab adı. İndi digərlərinə də baxaq görək. Doğrudan mı burada? Metaldan alətlər hazırlanırdı. Bəli, metaldan alətlər hər ikisində olub. Elə ana xaqanlığında olub, ata xaqanlığında da. İnsanlar kollektiv halda yaşayırdı. Bəli, orada tayfalar yaşayırdı. Burada da qəbilə icması alındı. Sonra, əhali sənətkarlıqla məşğul olurdu. Deməli, bəli, düzdür. Əhali sənətkarlıqla məşğul olurdu. Hər ikisində var. İnsanlar saxsı qablar hazırlayırdı. Elə ana xaqanlıqda da, ata xaqanlıqda da insanlar saxsı qab istehsalı ilə məşğul olurdular. Keçirik 25-ci suala. Azərbaycanda 12-8-ci minilliklərdən fərqli olaraq 7-ci minillikdə. Aha. 12-8-ci minilliklər mezolit dövrüdür. Mezolit. 7-ci minillik isə neolit dövrüdür. Neolit. Aha, indi neolit dövrünə aid xüsusiyyətləri tapaq. Maldarlıq mövcud olmuşdur. Hər ikisində olub. Mezolitdə də neolitdə maldarlıq müəyyən qədər mövcud olub. Bu olub ikisində də. Daşdan əmək alətləri hazırlanırdı. Elə mezolitdə də hazırlanırdı, neolitdə də. Qan qohumluğuna əsaslanan insanlar birliyi vardı. Qəbilə icması olubsa hər ikisində. Demək, mezolitdə də, neolitdə də olub da bu. İnsanlar dulusçuluqla məşğul olurdu. Demişik ki, toxuculuq, dulusçuluq, daşların cilalanması nə vaxt olub? Neolitdə. Deməli, cavab olur B. Ahirət dünyasına inan mövcud olmuşdu. Bu, hər ikisində din olub, yəni ibadət olub da müəyyən qədər. Demə, bu da hər ikisində. Demə, cavab oldu D. Aha. İndi isə keçirik 26-cı suala. Yenə fərqləndirmə sualı. 12-8-ci minilliklərdən fərqli olaraq, yəni yenə mezolit dövründən fərqli olaraq, 6-4-cü minilliklər, yəni eneolit dövrünə. Deməli, bayaq mezolitlə neoliti fərqləndirdik. İndi isə enoliti. Enolitə aid olan xüsusiyyətləri seçək. Sümükdən əmək alətləri hazırlanırdı hər ikisində. Deməli, bu hər ikisində. Daş alətlər təsərrüfatda üstün idi. Bəli, fikir verin, burada da litos var, burada da lit var. Litosfer daş deməkdir, litosfer, coğrafiyadan da keçmişsiniz. Deməli, daş alətlər. Əhali toxuculuqla məşğul olurdu. Aha, mezolitdə toxuculuq yox idi. Amma neolitdə yaranmışdı, ona görə də enolitdə də inkişaf edirdi. Cavab oldu C. Yine digərlərinə baxaq. Anaxaqanlıq mövcududur. Hər ikisində mövcududur. Bizə fərqi soruşur. Ahirət dünyasına inan mövcududur. Yenə də bayaqdan hər ikisində mövcud idi. Demək, cavab oldu C. Cavab oldu C. Əhali toxuculuqla məşğul olurdu. Keçirik 27-ci suala. Neandertal adam üçün səciyyəvi deyil. Biz bayaq da dedik ki, tesiniz an. Neandertal adam mövcud olub, yaşayıb orta paleolit dövründə. Paleolit. Orta paleolitin insanlara da Neandertal. Ovçuluq və yığıcılıqla məşğul olurdu, bəli olurdu. İbtidai maldarlığın əsasının qoyulması, aha, biz dedik ilkin əkinçilik və ibtidai maldarlığın əsasını nə vaxt qoyulub? Mezolitdə. Demək, cavab oldu B. Digər variantlara baxaq. Təbiətin hazır məhsullarını mənimsəyirdi, bəli, mənimsəmə təsərrüfatı var idi. Orta paleolitdə yaranması, bəli, Neandertal orta paleolitdə yaşayıbdı. Bu da var. Oddan istifadə Neandertal adam orta paleolit dövründə oddan istifadə edirdi. Çünki
ocaq izlərinin yaşı 700 min ilə qədər gedib çıxırsa, Neandertal adam da 100 min ilə əvvəl yaşayıb. Deməli, oddan istifadə etmişdi, bu da var. Cavab oldu B. İbtidai maldarlıq olub, yazıram bura, yadda saxlayırsınız. Mezolit. Bir dəfəlik bunu yadda saxlayın. Keçirik 28-ci suala. Neandertal adam üçün səciyyəvi deyil. Aha, bir bayaqki sualın başqa bir formasına baxaq. Gedik yenə Neandertal adam nə vaxt yaşamışdı? Yenə yazırıq bura. Orta paleolit dövründə. Yadda saxlayırsınız bunu. Da bunu yaddan çıxartmaq olmaz. Mənimsəmə təsərrüfatı ilə məşğul olurdu, bəli. Yəni ki, yığıcılıq yığırdı, ovlayırdı. Yığıcılıq, ovçuluq olubdur. Bu plus, bu aiddir. Daşdan əmək alətləri hazırlayırdı, bəli. Daş dövrünün insanı da orta paleolit hazırlayırdı. Əkinçilik vərdişlərinin yiyələnməsi. Dedik bayaq, əkinçiliklə maldarlıq vərdişlərinin əsası mezolitdə qoyuldu. Deməli, cavab olur C. Digərlərinə baxaq. Ovçuluqla məşğul olurdu mu? Bəli, ovçuluqla məşğul olurdu. Ulu icmada da yaşayırdı, bəli. Alt paleolit və orta paleolit hər ikisində ulu icma mövcud olub. Bu insan da orta paleolitdə yaşadığına görə ulu icmada da yaşayırdı. Burada. Cavab oldu C. 29-cu sual. Aha, deməli bir cümlə yazıblar və deyir ki, həmin o mövzu da elə bir situasiya sualı kimi bir şeydir bu. Yazıb və ondan biz bir nəticə çıxartmalıyıq. Aha, biraz böyüdüm ki, qəşəyi də görə bilək. Daha doğrusu görə biləsiniz. Mezolit dövründə yığıcılıqla məşğul olan qadınlar toxumlar deyir, yerə düşəndən sonra yenidən düzəldiyini gördülər. Və onu daşla yumuşaldıb ehtiyat yabanı bitki toxumların bir hissəsini bastırırdılar. İbtidai insanlar özləri üçün məhsul əldə edirdilər. Verilənlərin deyir, nəticəsində nə oldu? Aha, mezolit dövründə deyir. İndi biz ona görə də avtomatik baxmalıyıq ki, avtomatik. Əkinçilik maldarlıqdan ayrıldı. Bu olub erkən tuncda. Bu aidiyyəti yoxdur. Qadınların rolu azardı mezolitdə, enolitdə də mezolitin qadınların rolu çoxudur. Bu aid deyil. Heyvanların əhəlləşdirməsinə başlandı. Biz burada əkinçilikdən danışmışıqsa, heyvanların bura heç bir aidiyyəti yoxdur. Fikir verin, biz burada əkinçilik, yığıcılıq, əkinçilikdən danışırıq. İctimai əmək bölgüsü baş verdi. Bu da olub erkən tuncda. Bu da aid deyil. İbtidai əkinçilik yarandı. Aha, toxumlar yerə düşürdü, düzəlirdisə, bu artıq əkinçilik də təsərrüfat, istehsal. Cavab oldu, plus Y variantı. Diqqətli olaq, bırakacaq. Çaşdırıcı sualdır, amma yazmaq da olar. Yəni, çətin də deyil, amma o qədər də. 30-cu suala. 30-cu sual. Biraz köçürək sola. Aha. Və başlayaq. 30-cu sualda nə deyir? Bayaqki sualın bir başqa variantıdır. Deyir ki, mezolit dövründə yığıcılıqla məşğul olanlar toxumların yerə düşüb yenidən düzəldiyini, böyüdüyünü müşahidə edirdilər. Yenə həmin kimi mezolit dövründə. Diqqətli oluruq. Onlar ağacla, sümüklə, sivri daşla torpağı yumuşaldı, yenidən məhsul alırdılar. Verilən proseslərin nəticəsində, aha, indi bayaq biz dedik ki, orada ilkin əkinçilik vərdişləri yarandı. Elə həmin ona oxşar bir məsələ olacaq. İndi baxaq görə, indi başqa formatı. Sənətkarlıq deyil yarandı. Burada sənətkarlıqdan heç bir söhbət getmir. Əkinçilik insanların ikinci dərəcəli məşğuliyyətinə çevrildi. Mezolit dövründə hələ əkinçiliyə addım atılmışdı. Hələ birinci hələ olmayıb ki, hələ sonra da ikinciyə keçək. Yəni, bu da deyil. İbtidai heyvandan yarandı. Dedik ki, burada yığıcılıqdan məşğul gedirsə söhbət burada yığıcılıqdan. Heç bir heyvandarlıq söhbəti ola bilməz. İstehsal təsərrüfatın əsası qoyuldu. Aha. Dedik ki, demək, bayaq dedik ki, əkinçilik. Əkinçiliklə yığıcılıq nədir? İstehsal. Deməli, istehsal təsərrüfatına keçidin əsası nə vaxt qoyulub burada mezolitdir? Cavab deyil.
Xış əkincinin əsası isə qoyulub erkən tuncda. Bunun da bura aidiyyəti yoxdur. Cavab D variantı. Keçirik 31-ci suala. Anaxaqanlıq, ataxaqanlıq məsələlərinə. Baxaq görək. Aha. Anaxaqanlıq. Anaxaqanlıq dövrünə aid olmayan əlamət. Anaxaqanlıq biz demişdik ki, üst paleolit dövründən, üst paleolitdən düz erkən tunca qədər nə olub? Anaxaqanlıq olub. İndi baxaq görək. Üst paleolitdən erkən tunca qədər olan dövrdə aid olmayan hadisə. Aha. Səsli nitqin yaranması bu üst paleolitdir. Deməli bu aiddir. İlk əmək alətlərinin hazırlanması isə olub alt paleolitdə. Bu isə aiddir. Bu demək bu isə aid deyil. Deməli ilk əmək alətləri elə bu dövrə aiddir. Digər variantlar. Ox və kaman ixtira olunması mezolit dövrü. Bizə deyilir ki üst paleolitdən erkən tunca qədər. Deməli burada var da mezolit, neolit, enolit hamısı orada. Deməli bu aiddir. İbtidai maldarlığın əsasının qoyulması. Mezolitdə olub. Mezolitdə. Bu da aiddir. Heyvanların əhəlləşməyə başlaması. Bu da mezolitdədir. Bu da aiddir. Başa çatması desəkdir, yenə enolitdə olub. O da aiddir. Deməli, cavab B. Aid olmayan isə B-dir. İlk əmək alətləri alt paleolit. Diqqətli oluruq. Keçirik 32-ci suala. Yenə bayaqçı, anaxaqanlığı dövrünə aid olmayan. Bayaq da yazdıq. Üst paleolitdən yenə, yadda sağlayın. Erkən tunca qədər nədir? Anaxaqanlıqdır. Aid olmayanı soruşur. Başlayaq. Ox və kaman ixtirası mezolitdə. Mezolit aiddir. Bu dövrə aiddir. Həmin o intervalda aiddir. İnsanların qan qohumluğunun əsasında birləşməsi. Qan qohumluğu əsasında birləşməsi üst paleolitdədir. Yəni qəbilə icması. Bu da aiddir. Plus. İlk ibtidai dini təsəvvürlərin yaranması. İbtidai dini təsəvvürlər yaranıb alt paleolitdə. Ahirət dünyasına inam yaranıb orta paleolitdə. Yəni bunların heç birisi deməli anaxaqanlıq dövrünə aid deyil. Toxa ikincinin yaranması bu olur mezolitdən. Bu da aiddir. Mis emalına başlanması enolitdə. Bu da həmin dövrə aid. Yəni o həmin intervala aiddir. Dedikdə üst paleolitdən sonra gəlir. Mezolit, neolit, enolit hamısı anaxaqanlığı dövrüdür. Cavab C. Keçirik 33-cü suala. Aha. Hə, diqqət tələb edən suallardan biridir. Baxaq. 33-cü sual. Orta daş dövründə, orta daş dövründə, yəni ki, mezolit dövründə, mezolit dövründə qəbilənin həyatında baş vermiş dəyişikliklərdən biri çox kiçik ölçülü mikrolit alətlərdən istifadə edilməsi. Aha, elə birbaşa cavab adı. Anı işarələyək. Cavab adı. Bu o, öz yerində. Digərlərinə baxaq görək, onlar hansı dövrlərə aiddir? Bəlkə başqa variantlar da var. Səsli nitqin meydana gəlməsi. Bu üst paleolit. İnsanların ana xətti ilə birləşməyə başlaması bu. Bu da üst paleolit. Misdən ilk dəfə əmək alətinin hazırlanması bu eneolit. Ana xaqanlığının yaranması o da üst paleolit. Üst paleolit. Deməli cavab A. Mikrolit, mezolit. Yadda saxlayın. Mezolit dövrü, mikrolit alətlərindən istifadə başlanması. Mezolit, mikrolit. Yadda saxlayın. Bu dövrün əsas xüsusiyyətlərindən biri. Orta daş dövrünün deyir, əlamətlərindən biri. 34-cü sual. Yenə bayaqçı. Orta daş dövrü nə idi? Yenə dedik. Orta daş dövrü, yenə dedik. Mezolit dövrü. Aha, mezolit dövrü. İlk insan məskənlərinin salınması bu paleolit dövründəndir. Paleolit. İlk əkinçilik vərdişlərinin yaranması, bəli, əkinçilik maldarlıq mezolit dövründə vərdişlər yarandı. Cavab B. Digərlərinə baxaq. Rabitəli nitq üst paleolit.
səsin, nəsli qəbilə icmasının yaranması, bu da üst paleolit. Əkinçiliyin əsas təsərrüfat sahəsinə çevrilməsi neolit. Neolit. Deməli, cavab oldu B. İlk əkinçilik mərdişlərinin yaranması orta daş dövrünə aiddir. Keçirik 35-ci sual. Aha. Ha. Yeni daş dövründə qəbilə icmasının həyatında yeni əlamətlərdən biri. Yeni daş dövrü, yəni neolit dövrü, neolit. Neolit dövrü. Başlayaq. Aha. Ahirət dünyası inamın meydana gəlməsi bu olur orta paleolit dövrü. Əkinçilik və maldarlığın əsas məşğuliyyəti olması bəli, bu artıq neolit. Çünki dediyim neolit dövründə istehsal təsərrüfatı formalaşır. Əkinçilik, maldarlıq, istehsal təsərrüfatı. Cavab B. Digər variantlara baxaq. Anaxaqanlığı dövrünün başa çatması. Bu olub erkən tuncda. İctimaiyyətdə qadının aparıcı rol oynamağa başlaması. Bu üst paleolitdən olub. Üst paleolit. Xış əkinçiliyi yaranıb o da erkən tuncda. Deməli cavab oldu B. Əkinçilik, maldarlıq, istehsal təsərrüfatı, əsas məşğuliyyət neolit dövründədir. Keçirik 36-cı suala. 36-cı sual. 36-cı sual gəlir yavaş-yavaş. Aha. Gəldi, çıxdı. Biraz da belə düzəldək və davam edək. Aha. Azərbaycanda neolit dövründə qəbilə icmasının yeni əlamətlərindən biri. Deməli, dedik ki, neolit dövrü yeni daş dövrüdür. Kurqanların meydana gəlməsi bu erkən tunç. Atın əhəlləşməyə başlanması eneolit. Daş alətlərin mis alətlə əvəz olunması bu olmayıb. Daş alətlərin mis alətlə bərabər istifadə olunub. Amma eneolit dövründə olub bərabər. Yəni, ümumiyyətlə, belə bir cümlə səhvdir. Təsərrüfatda köçəri maldarlığın meydana gəlməsi, bu da erkən tunç. Toxuculuğun yaranması neolit dövrü, bəli. Dedik ki, toxuculuq, dulusçuluq, daşların cilalanması neolit dövründə olmuşdu və insanlar otura həyata keçirdi də bu dövrdə baş vermişdi. Cavab Y. Keçirik 37-ci suala. Aha. Uyğunluq gözlənilmişdir. Uyğunluq gözlənilmişdir. Daşların deşilməsi və cilalanması mezolit dövründə. Bu səhvdir, bu olub neolit dövründə. Deməli, bu deyil. İlkin şəhər mərkəzləri yaranıb eneolit dövründə. Bu da səhvdir, ilkin şəhər mərkəzi yaranıb orta tunç dövründə. İnsanlar süni od əldə etməyi öyrəndə neolit dövründə. Süni od əldə öyrənməyi öyrəndilər orta paleolit dövründə süni od. Qəbilənin həyatında qadınlar mühüm rol oynayırdılar üst paleolitdə. Bəli, bu doğrudur. Cavab D. Y variantına baxaq. İlk metal əldə olub orta paleolitdə. Səhvdir ilk metal olub eneolitdə. Deməli, bunu yadda saxlamaq olar. Cavab D. 38-ci suala keçirik. Aha. Uyğunluq suallarından biridir. Aha. Ha, daş dövrünü verib, deyir paleoliti və eneoliti seç. Yəni qədim daş dövrünü və mis daş dövrünün xüsusiyyətləri. Paleolite aid olanlar, ulu icma yaranmışdı, bəli, alt paleolitdə biri ilə adı. Qobustan abidəsi bu mezolitə aiddir, bu aidiyyəti yoxdur. Bunu xətt çəkək üstündən mezolitdir. Paleolitin digəri əmək alətləri daşdan. Deməli, biri A ilə C, baxırıq, biri A ilə C variantı hardadır? B variantındadır. Baxaq görək budumu. Digərinə baxaq. Enolitə. İkincisi. Enolitə aiddir. Mis alətlərin hazırlanması. Elə biri adı. Anaxaqanlığının mövcud olması. Elə biri də B-dir. Toxuculuğun yaranması nə vaxtı? Neolit dövründə. Neolit. Deməli, birə A, C, ikiyə A, B. Cavab oldu B. Bəli.
Elə də asan, belə deyək, elə də çətin sual sayılmır. Diqqət tələb edən sualdır. Diqqətli olsanız asanlıqla tapa bilərsiniz. Keçirik 39-cu suala. Azərbaycanda neolit dövrü üçün səciyyəvidir. Səciyyəvidir, yəni aid olanı soruşur. Mənimsəmə açıq suallar keçirik. Artıq keçirik açıq suallar tipinə. Aha. Mənimsəmə təsərrüfatına keçidin əsası qoyulub, dedik mezolitdə. Əhalinin oturaq həyata keçməsi, bəli, bu elə biri budur. Neolit dövründədir. İlkin əkinçilik vərdişləri olub mezolitdə. Bu da aid deyil. Saxsı qablar istehsalı, toxuculuq, duluzculuq, saxsı qablar. Bu da aid deyil neolitdə. 2 ilə 4. Cavab 2, 4. Aha. Keçək 40-cı suala. 40-cı sual. Yenə açıq sual. Ox və kamanın ixtira edilməsinin insanların həyatında əhəmiyyəti. Əhəmiyyəti nə idi? Heyvanları daha uzaqdan ovlaya bilirdilər. Biri birdi, bəli. Oddan istifadə edilməsi imkan yarandı. Oddan istifadə olub alt paleolitdən. Yəni ki, onun ox və kamana nədən haqqı var? Heç bir adiyyəti yox. Qida ehtiyatları artmağa imkan verdi. Bəli, bir də qida ehtiyatları artdı. Əkinçilik əsas meşələrə çevrildi. Əsas peşə oldu. Bu isə yığıcılığına aiddir. Yəni, bunun ox və kamana adiyyəti yoxdur. Cavab 1-3. 1-3. Keçirik 41-ci suala. Fərqləndirmə sualı. Açıq suallar və fərqləndirmə sualları. Azərbaycanda mezolit dövrünü, yəni orta daş dövrünü üst paleolit dövründən fərqləndirirdi. Aha, diqqətli olsa bizdən nəyi soruşur? Mezolitə aid olanları soruşur. Üst paleolit dövründən fərqləndirirdi deyildi. Ona görə biz mezolitə aid olanları seçəcəyik. Başlayaq. Ulu icmadan qəbilə quruluşuna keçidin başa çatması. Bu olub üst paleolitdə. Bunun mezolitə heç bir aidiyyəti yoxdur. Bu X. İbtidai maldarlığın əsası qoyulması. Aha, elə biri 2-dir. Çünki üst paleolitdə olmayıb bu. Mezolitdə olub ibtidai maldarlıq. Anaxaqanlığının meydana gəlməsi. Anaxaqanlıq meydana gəlib üst paleolitdə. Ox və kamanın ixtirası isə mezolitdə olub. Bəli, cavab 2, 4. 2, 4. Cavab 2, 4. Keçirik digər suala. 42-ci suala. Aha, qəşək uyğunlaşdı, qəşək. Başlayaq. Daha doğrusu davam eləyək. Davam eləyək. 42-ci sual. Burada. Aha. 42-ci sual. Azərbaycanda eneolit dövrünü paleolit dövründən fərqləndirirdi. Nə fərqləndirirdi? Demək, biz burada eneolit dövrünə aid olan xüsusiyyətləri seçəcəyik. Çünki paleolit dövründən fərqləndirirdi deyir. Məişətdə mis alətlərdən istifadə edir. Demək ki, NEO mis deməkdir. Demək, cavab 1-i 1-dir. Daş alətlərin üstünlüyü təşkil etməsi, elə hər ikisində daş alətlərdən üstünlüyü təşkil etməsi, elə bir ki, bu oxşar sayılır. Ona görə bu fərqləndirmir. İstehsal təsərrüfatının cəmiyyətin həyatında mühüm rol oynaması, bəli, eneolitdə İstehsal təsərrüfatı idi. Amma paleolitdə mənimsəmə istehlak təsərrüfatı idi. Biri 1-dir, biri 3-dür. Ahirət dünyasına inam isə hər ikisində olub. Bu oxşardır. Deməli, dedik, 2 ilə 4 oxşardır, amma fərqləndirən 1-3. Cavab 1-3. 42-ci sual da belə getdi. Keçirik 43-cü suala. Aha. 43-cü sual. Orta daş dövrünə aid xüsusiyyətləri müəyyən edin. Orta daş dövrü, yəni ki, yenə dedik, mezolit dövrünə aid olan xüsusiyyətləri.
xüsusiyyətləri müəyyən edin. Sümükdən alətlərin hazırlanması, bu harpun aləti filan elə bu dövrə aiddir. Əkinçilik və maldarlığın insanların əsas məşğuliyyəti olması bu neolit dövrünə aiddir, demək bu deyil. İstehsal təsərrüfatının formalaşması başa çatdı, bu da neolit dövrüdür, deməli bu da deyil. İlk əkinçilik vərdişləri o da mezolitə aiddir, aha, biri birdir, dedik biri birdir, biri dörddür. Sonra dulusçuluq yaranması, dulusçuluq yaranıb neolit dövründə, demək bu da aid deyil mezolitə. Mikrolit alət istifadə edilməyə başlaması, bəli bu elə birbaşa mezolitə aiddir. 1, 4, 6. 1, 4, 6. Cavab 1, 4, 6. Keçirik 44-cü suala. 44. Aha. Deməli, biraz yerini düzəldək, daha rahat olsun. Yeni daş dövrünə aid xüsusiyyətləri müəyyən edin. Yeni daş dövrü, yəni nə var? Hansı dövr? Neolit dövrü. Neolit dövrünə aid xüsusiyyətləri müəyyən edin. Daş alətlərinin deşilməsi və cilalanması, elə biri budur, neolitə aiddir. Heyvanların əhəlləşməyə başlaması mezolitdədir. Metal emalına başlanması eneolitdədir. Xış əkinciliyin meydana gəlməsi erkən tuncdadır. İlk sənət sahələri bəli, toxuculuq, dulusluq neolitdədir. Əhalinin oturaq həyata keçidi, elə bu da neolitdədir. Cavab 1, 5, 6. 1, 5, 6. Yəni, açıq sual, elə tipik açıq suallardan biridir. Yəni, yazmaqdakı diqqətli olsanız yaza bilərsiniz. Yəni, problem yoxdur burada. Keçirik 45-ə. Azərbaycanda Azərbaycanda eneolit dövrü üçün səciyyəvi idi. Eneolit dövrü, yəni mis daş dövrü. Mis daş dövrü üçün səciyyəvidir. Heyvanların əhəlləşməyə başlanması bu mezolitdədir. Metaldan istifadənin geniş yayılması, elə bil ki, təzə başlamışdılar da metaldan istifadəyə. Geniş yayılmamışdı. Mis daş dövründə metaldan istifadə başlansa da geniş deyildi. Sənətkarlığın əhalinin əsas məşğuliyyətidir. Sənətkarlığın əhalinin məşğuliyyətində mühüm rol tutması bəli. Biri elə budur. Daş alətlərin təsərrüfatda üstünlük yer tutması bir cavab da budur, bəli. Daş alətlər yenə də çoxudur eneolit dövründə. Cəmiyyətdə əmlak bərabərsinin yaranması bu isə aiddir tunç dövrünə. Cavab oldu 3, 4. Aha. İndi isə keçək 46-cı suala. 46-cı sual. Azərbaycanda eradan əvvəl 6-4-cü minilliklər tarixinə aid xarakteri xüsusiyyətlər. 6-4-cü minilliklər dedikdə eneolit dövrü başa düşülür. Yəni ki, mis daş dövrü. Yadda saxlayırıq. Mis daş dövrü. Aha. Əkinçiliyin maldarlıqdan ayrılması bu erkən tuncdur. Daş alətlərin məişəti üstün yer tutması elə biri budur. Biri ikidir. Çünki mis daş dövrüdür. Bərabər deyil. Əsas daş çoxdur. Dairəvi yaşayış evlərinin inşa edilməsi bəli. Dairəvi yaşayış evləri eneolitdə var. 2-3. Torpağın toxa ilə yumşadılması. Elə bu da var. Toxa əkinçiliyi bu dövrdə gedir. Dini ayinlərin icraçı üçün ibadətgahlar. Bu isə erkən tuncdadır. Demək cavab 2-3-4. 2-3-4. Keçirik 47-ci suala. Aha. Azərbaycan tarixinin əvvəlki dövrlərindən fərqli olaraq neolit dövründə baxaq görək əvvəlki dövrlərdən
fərq olaraq Neolit dövründə hansı hadisə olub? Hə, yəni ki, yeni daş dövründə nə olub? İnsanlar ana xətti ilə qohumluq əsasında birləşirdilər. Bu, əvvəlki dövrə aiddir, Neolit dövrünə aiddir. Təsərrüfatda əsas yeri maldarlıq əkinci tuturdu. Bəli, Neolitdə artıq əsas yeri buydu. Demək, cavab 1-2-dir. İnsanlar otura həyətə keçdilər. Bəli, əvvəllər insanlar tez-tez yerlərini dəyişirdilər. 2-3. İri tayfa isə erkən Tunçdadır. Cavab 2-3. İndi isə keçirik 48-ci suala. Azərbaycanda Neolit dövründən fərqli olaraq Enolit dövründə. Yəni, Neolitə yox, biz Enolitə aid olan xüsusiyyətlərdən seçək. Başlayaq. İnsanlar misdən əmək alətləri hazırlayırdı. Bəli, birdir biri. Misdən əmək aləti. Toxa əkinçiliyini xış əvəz elədi. Bu, erkən tunçdur. Bu, aid deyil. İnsanlar saxsı qab hazırlayır və toxuculuq. Bu, hər ikisinə aiddir. Bu, oxşardır. Ev heyvanların demək olaraq hamısının əhilləşdirilmişdir. Bu da enolitə aiddir. Demək, cavab 1-4. Cavab 1-4. Keçirik 49-cu suala. Aha. Daş dövrünə aid olan xüsusiyyətləri müəyyən edin. Daş dövrü. Demək, daş dövrünün xüsusiyyətləri nə idi? Deməli, baxaq burada. Çaxmaq daşı və dəvə gözündən əmək alətlərinin hazırlanması. Bəli, hazırlanırdı. Biri birdir. Dini mərasimə icra üçün ibadətgahlar. İbadətgahlar olub erkən Tunç dövründə. Xış əkinçiliyin meydana gəlməsi, o da erkən Tunç dövründə. Köçmə yaylaq maldarlığın meydana gəlməsi, o da erkən Tunç dövründə. Deməli, Tunca getdi çoxu. Mikrolit əyalətlər mezolit dövrü. Mezolit. Deməli, bu da daş dövrüdür. 5. 6-cı yəni, yeni istehsal sahələri yarandı. Toxuculuq, dulusçuluq. Bu da neolit dövrü. Deməli, demişik ki, daş dövrünün mərhələləri hansılardır? Paleolit, mezolit, neolit. Bunlar da paleolit, mezolit, neolitə aiddirsə, cavab oldu. 1, 5, 6. 1, 5, 6. Keçirik 50-ci sual. 50-ci sual. Aha. Daş dövrünə aid olan xüsusiyyətləri müəyyən edin. Daş dövrünə aid olan xüsusiyyətlər. Quruçay mədəniyyəti mövcud idi. Quruçay mədəniyyəti alt paleolit. Azıq mağarası. Deməli, biri birdir. Bağçılıq, bostançılığın yaranması bu orta Tunç dövrüdür, bu aid deyil. Kollektiv dəfnetinə ölü yandırma, bu da aiddir. Erkən Tunç, bu da aid deyil. Ayaqla hərəkətə gələn dulut çarxı, bu da aiddir. Son Tunç dövrü, bu da aid deyil. Ox və kaman mezolit dövründədir, biri 5-dir, bir də 5-dir. Saxsı qablar istehsalı, bu aid demək, ox və kaman mezolitdə yazırıq bura. Saxsı qab istehsalı isə neolitdə. Yenə dedik ki, paleolit, mezolit, neolit, paleolit, mezolit, neolit, daş dövrü. Demək, 1, 5, 6. 1, 5, 6. Keçirik 51-ci sual. Xronoloji ardıcıllıq. Azərbaycanda ibtidai icma quruluşuna aid olan hadisələrin xronoloji ardıcıllığını müəyyən edin. Heyvanların əhəlləşməsinin başa çatması. Enolit. İlkin əkincili vərdişlərinin yaranması. Mezolit. Qəbilə icmasının yaranması. Üst paleolit. Neandertal adlı yeni insan tipi. Orta paleolit. Aha, indi düzək. Dedik ki, lap birinci hansı gələcək? Paleolit dövründən başlayır. Orta paleolit 4, sonra üst paleolit 3,
Sonra mezolit, neolit. 4, 3, 2, 1. Cavab oldu. 4, 3, 2, 1. 4, 3, 2, 1. Aha. Bak belə. Keçirik 52-ci suala. 52-ci sual. Xronoloji ardıcıllığı yenə müəyyən edin. İbtidai maldarlığın əsasının qoyulması. İbtidai maldarlığın əsası qoyuldu mezolit dövründə. İnsanların toxuculuqla məşğul olmağa başlaması. Neolit dövründə. Metaldan əmək alətlərinin hazırlanmağa başlanması. Bu da olub eneolit dövründə. Deməli, cavab oldu. Mezolit, neolit, eneolit. 1, 2, 3. Cavab 1, 2, 3. Keçirik 53-cü sual. 53-cü suala keçirik. Və 53-cü sualda xronoloji ardıcıllıq soruşur bizdən. Və xronoloji ardıcıllıqda da deyir ki, 3 dənə, aha, başlayaq indi bunu izah eləyək. Müasir insan tipinin yaranması. Üst paleolit. İlk şəhər məskənlərinin yaranması. Orta tunç. Mənimsəmə təsərrüfatından istehsal təsərrüfatına keçidin əsasının qoyulması. Mezolit. Mezolit. Deməli, cavab oldu. 1, 3, 2. 1, 3, 2. Keçirik 54-cü suala. Aha, 54-cü sual. Aha, evet oldu. 54-cü sual. Başlayaq. Dördüncü sualda yine xronoloji ardıcıllığı bizden soruşur. Dulusçuluğun yaranması. Neolit dövrü. Boyalı qablar mədəniyyəti. Orta tunç dövrü. Ana xaqanlığın ana xaqanlığını əvəz etməsi. Erkən tunç dövrü. Heyvanların əhəlləşməyə başlanması. Mezolit dövrü. İndi başlayaq, görək hansılar daha əvvəldən gəlir. Mezolit, neolit, deməli 4, 1, sonra erkən tunç, ortadır. 4, 1, 3, 2. 4, 1, 3, 2. Keçirik 55-ci suala. 55-ci sualda nə deyir? Aha. Azərbaycanda ibtidai icma quruluşuna aid olan hadisələrin xronoloji ardıcıllığını müəyyən edin. Yenə başlayaq. Xronoloji ardıcıllıq. Tayfanın yaranması. Erkən tunç. Qədim insanlar ilk dəfə oddan istifadə. Alt paleolit. Ağıllı insanın yaranması. Üst paleolit. İbtidai maldarlığın əsasının qoyulması. İbtidai mal əsasının qoyulması bu oldu. Mezolit. Aha, baxa, düzək. Demək, birinci alt paleolit gəlir. 2, sonra gəlir üst paleolit. 2, sonra üst paleolit. 3, sonra mezolit. 4, erkən tunçda 1. 2, 3, 4, 1. 56-cı sual. Ha, 56-cı sual. 56-cı sualda uyğunlaşdırma gedir. Paleolit, neolit, eneolit. Aha. Qəbilə icmasının meydana gəlməsi üst paleolitdədir. Yəni paleolitə aiddir. 1-ə A. Dəri işləmə meydana gəlməsi, dəri işləmə sənəti filan. Bu olub neolit dövründə. 2-yə B. Əkinçiliyin maldarlıqdan ayrılması bu erkən tunçdur. Yəni heç birinə aidiyyəti yoxdur. İlk metalın əldə edilməsi bu eneolit dövrünə aiddir. Heyvanların əhəlləşdirilməsinə başlanması bu isə mezolit dövrünə aiddir. Deməli 1-ə A, 2-yə B, 3-ə
1A, 2'ye B, 3'ye D. Ve nihayet 57. sual. Yani 57. sual. Devam edirik. Uyğunlaşdırmadı yenə. Növbəti uyğunlaşdırma. Mezolit, neolit, erkən tunç dövrlərini uyğunlaşdıraq. Əkinçiliyin maldardan ayrılması bu aiddir erkən tunca. Əhalinin oturaq ayda keçməsi aiddir neolit dövrünə. Ox və kaman mezolit dövrünə. Köçmə yaylaq maldarın meydana gəlməsi bu erkən tunç dövrünə. İbtidai maldarın əsasının qoyulması bu da aiddir mezolit dövrünə. Demək 1-ə C-Y, 2-yə B, 3-ə A, D. Keçirik 58-ci suala. Məşhur Venn diaqramı. Aha. Məşhur Venn diaqramı. Başlayaq. Bacarıqlı insan və ağıllı insanı Venn diaqramında müqayisə eləyək. Deməli, bacarıqlı insana aid olanlara başlayalım. Ulu icmada yaşamışdı. Bu, bacarıqlı insana aiddir. 1-ə A. Daş, sümük və ağac əmək alətlərindən istifadə edirdi. Deməli, daşdan, sümükdən, ağacdan istifadə edirdi hər ikisi. Hər ikisi. Ox və kamanı ixtira eləmişdi ağıllı insan. İlk dəfə təbii oddan istifadə edib, ilk dəfə oddan. Bacarıqlı insan. Qəbilə icmasında yaşamışdı ağıllı insan. Deməli, 1-ə A, D, oxşara. Deməli, B oldu, oxşar. Oxşar. C ilə Y ağıllı insana aid. Deməli, növbəti sual 59-cu sual olur. Keçək. B, yenə Venn diaqramı. Bacarıqlı insan, ağıllı insan. Alt paleolit dövründə yaşamışdı bacarıqlı insan. Rabitəli nitqə malik deyildi. O da bacarıqlı insan. Oddan istifadə etməyə bacarmışdı hər ikisi. Heyvanları əhəlləşdirməyə başlamışdı ağıllı insan. Toxuculuq və duluculuqla məşğul olurdu da ağıllı insan. Deməli, 1-ə A, B, oxşara C, 3-ə D, Y. Aha, keçirik 60-cı suala. Ha, deməli, burada da yenə uyğunlaşdırmadır. Aha, gəlin uyğunlaşdıraq. Deməli, uyğunluğu müəyyən edin. 35-12-ci minilliklər nə dövrüdür? Üst paleolit dövrü. Elə avtomatik C variantı gedəcək bura. 6-4-cü minilliklər isə enolit dövrüdür. İndi baxışlayaq. Demək, ana xaqanlığın ata xaqanlığı əvəz edilməsi bu erkən tunçdur. Erkən tunç. Demək, bu aid deyil. Misdən ilk dəfə istifadə enolit dövrü. 6-4-cü minilliklər. Daha doğrusu B variantı. Bu B variantı. Aha. Üst paleolit dövrü kimi xarakterizə olunur. Bu üst paleolit 35-12-ci minillikdir. Gedir elə 1-ə. Müasir insan tipinin yaranması da elə üst paleolit dövründədir. Dairəvi yaşayış evləri də ki, enolit dövründədir. Deməli, 1-ə CD, 2-yə B, Y. 61-ci sual. Yüz minildən 35 minilə qədər. Bu, orta paleolit dövrüdür. Elə avtomatik C variantı gəlir bura. 12-8-ci minilliklər isə mezolit dövrüdür. İndi gəlin baxa. Daşdan əmək alətlərinin hazırlanmağa başlanması bu alt paleolitdən var. Deməli, bu heç birinə aid deyil. İlk əkinçilik deməli, vərdişlərinin yaranması mezolit dövrünə aiddir. B getdi mezolit dövrünə. Orta paleolit dövrü kimi xarakterizə olunur bu birinci 100 minil, 35 minil.
Mikrolit əmək alətlərinin hazırlanması bu mezolit dövrünə aiddir. D variantına getdi mezolitə. Neandertal insan isə 100 min il bundan əvvəl. Aha, demək 1-ə oldu C, Y, 2-yə oldu B, D. Keçirik 62-ci suala. 62. Aha, və hə, bu bölmənin sonuncu sualıdır. Sonra keçəcəyik tungsten və dəmir dövrünə keçəcəyik. 62-ci sual bu bölmənin sonuncu sualı. Hə, paleolit, mezolit, neolit bu dövrləri uyğunlaşdıraq. Saxsı qabların hazırlanması neolit dövrü. Xış əkincinin yaranması erkən tungsten, heç birinə aid deyil. Bu aid deyil heç birinə. Mikrolit əmək alətlərindən istifadə ilə başlanılması mezolit dövrü. İstehsal təsərrüfatına keçidin əsası qoyulması, bu da mezolit dövrü. İncəsənət nümunələrinin meydana gəlməyə başlaması, ilk incəsənət nümunələri də meydana gəlməyə başlaması, bu da paleolit dövründə. İlk incəsənət nümunələri bu dövrdə meydana gəlməyə başladı. 1-ə Y, 2-ə CD, 3-ə A. Hörmətli abituriyentlər və şagirdlər, deməli, paleolit, mezolit, neolit, enolit dövrlərinə aid olan test bazasını izah elədik. İndi isə keçirik tunç və dəmir dövrlərinə. Və yadınıza da salmaq istəyirəm ki, bir daha kanala abunə olmaq yaddan çıxartmayın və aşağıdakı nömrələrə də yenə müraciət edə bilərsiniz. Və davamlı izləmək istəyirsinizsə, bəyənməyinizi də xahiş edirik. Başlayaq. Tunç və dəmir dövrü. Qazax rayonunda Baba Dərviş və Naxçıvanda Kültəpə yaşayış məskənində aşkar edilmişdir. A variantında deyil, Mixi yazı ilə olan Asur hökümdarının muncu. Bu olub Xocalıda tapılıb. Siklopit tikililər. Bu da tapılıb son Tunçda. Yəni, bunlar aidiyyəti yoxdur heç birinin. Xüsusi ibadət evləri. Bəli, cavab budur. İbadət evləri tapılmışdır. Boyalı saxsı qablar. Bu tapılıb, Naxçıvanda tapılıb, amma Baba Dərvişdə tapılmayıb belə bir şey. Ayaqla dulut çarxı isə son Tunç dövrüdür. Amma Baba Dərviş ilə Kültəpə, bunlar hər ikisi erkən Tunç dövrünə aid olanlardır. Aha. İndi keçək ikinci testimizə. İkinci testimizə keçək. İkinci testimizdə nə deyir? Azərbaycanda əhalinin dağlıq və dağətəyi zonalara yaşamağa başladığı dövr, yəni yayıldığı dövr. Hansı dövrdür? Erkən Tunç dövrü. Birbaşa yadda saxlamaq lazımdır. Keçək üçüncü suala. Demək, həmişə ilk suallar faktiki suallar, yəni birbaşa cavabı tapılası suallardır. Yavaş-yavaş suallar genişlənir, əhatələnir və dərinləşir. Üçüncü sual. Köçmə yaylaq maldarlığı nə vaxt yaranmışdı? Köçmə yaylaq maldarlığı nə vaxt yarandı? Deməli, yazıb neolit dövründə səhvdir. Mezolit dövründə bu da səhvdir. İbtidai heyvanlarlığın əsası qoyulması ilə bu da səhvdir. Çünki ibtidai heyvanların əsası qoyulub mezolit dövründə, amma köçmə yaylaq maldarlığı yaranıb erkən tunç dövründə. İndi baxaq görək hansıdır. Heyvanların əhəlləşdirməsi o da mezolitdədir, bu da səhvdir. Deməli, əkinçilik maldardan ayrıldıqdan sonra. Yəni ki, birinci ictimai əmək bölgüsü oldu, əkinciliklə maldarlıq bir-birindən ayrıldı və nəticədə maldarlar köçüb getdilər. Oldu köçmə yaylaq maldarlığı. Keçirik dördüncü suala. Birinci böyük ictimai əmək bölgüsü adlanır, elə bayaqki testin davamıdır. Ticarətin deyil, əkincidən ayrılması ilə xeyir, o ticarət tacirlər yaranıb orada. Sənətkarlığın maldardan ayrılması ilə burada sənətkarlıq müstəqil sahəyə çevrilib, sənət. Əkinçiliyin sənətkarın ayrılması, bu da səhvdir. Ticarətin sənətkarın, yenə dedik ticarət yaranıb burada da.
əkinçiliyin maldardan ayrılmasıyla cavab Y variantı. Bunda dedik de, maldarlar köçüb getdilər və oldu köçmə, yaylaq, maldarlığı. Üçüncü sual. Daha da üçüncü sual yox. Geçirik beşinci sual. Beşinci sual. İkinci ictimai əmək bölgüsü hansıdır? İkinci ictimai əmək bölgüsü. Dedik ki, birinci ictimai əmək bölgüsü əkinciliklə maldarın ayrılmasıdır. İkinci ictimai əmək bölgüsü isə sənətkarlığın başqa istehsal sahələrindən ayrılmasıdır. Cavab olub C. İkinci ictimai əmək bölgüsü olub orta tunç dövründə. Keçirik 6-cı suala. Azərbaycanda son tunç və erkən dəmir dövrünə aiddir. Son tunç və erkən dəmir dövrünə aiddir. Demək, sənətkar tacirlər qrupun ayrılması. Bəli, elə cavab birbaşa adı. Çünki son tunçda tacirlər qrupu ayrılaraq ticarət meydana gəldi. Cavab A. Digərlərinə baxaq. Tunç emalının başlanğıcı qoyulub erkən tunçda da aydındır. Əhali oturaq həyata keçmişdi neolit dövründə. İnsanlar ulicma halında yaşamışdı və alt və orta paleolitdə qəbilə icması isə yaranıb üst paleolitdə. Cavab A. 7-ci suala keçək. Aha. Azərbaycanda son tunç və erkən dəmir dövründə əhali otura həyata keçib neolitdə, dedik bunu, neolit. Metal emalının başlanğıcı eneolit. Eneolit. Ata sitayiş ayini meydana gəlib son tunç erkən dəmir dövründə. Cavab C. Saxsı qab istehsalına başlayıb neolit. Sənətkarlıq müstəqil təsərrüfat sahəsinə çevrilmişdi orta tunç dövründə. Cavab oldu C. Ata sitayiş ayini. Keçirik 8-ci suala. 8-ci sualda. Erkən tunç dövrünə aiddir. Erkən tunç əhalinin otura həyata keçməyə başlaması dedik neolit dövrüdür. Təkrar deyirəm ki, daha yaxşı yadınızda qala bilsin. Metaldan alətlərin hazırlamağa başlaması bu eneolit dövrüdür. Qazax rayonunda Baba Dərviş qədim yaşayış məhz ibadət evi, bəli, bu erkən tunç dövrü. Siklopit killər son tunçdur. Qəbilə icmasının yaranması üst paleolit dövrüdür. Cavab C. Keçirik 9-cu suala. Erkən tunç dövrünə aiddir. Boyalı qablar mədəniyyəti orta tunçdur. Metaldan ilk alətlərin hazırlanması eneolit dövrü. Əhalinin oturaya keçməyə başlaması neolit dövrü. Ayaqla hərəkət edən duluz çarxı son tunç dövrü. Aha, baxdıq ki, heç birisi aid deyil, qaldı cavab Y. Şumlama zamanı qoşqu heyvanı istifadə, bəli, elə bu erkən tunca da aiddir. Keçirik 10-cu suala. 10-cu sualın cavabı buradadır. 10-cu sual buradadır. Aha. 10-cu sual. Tunç dövrünə aiddir. Saxsı qablar istehsalına başlanması dedik ki, neolit. Xış əkincinin meydana gəlməsi tunç dövrü. Özdə erkən tunç dövrü. Cavab B. Metaldan əmək alətinin hazırlanması başlanması. Eneolit. Ölülərin evlərin içərisində dəfn olunması. O da eneolit. Ana xaqanın əsas yer tutması bu üst paleolitdən başlayaraq gəlir. Yəni tunç dövründə ana xaqanlığı yox, ata xaqanlığı olub. Burada N hərfini T hərfinə əvəz eləsən, o düz ola bilər. Cavab isə B-dir.
11-ci suala gəldik. 11-ci sual. Azərbaycanda sənətkar tacirlər qrupu yaranmışdı. Yəni ayrıldı tacirlər sənət. Son Tunç dövründə. Cavab C. Elə 12-ci sualda davamı ilə gəlir. Azərbaycanda ilkin şəhər mərkəzlərinin yarandığı dövr, ilkin şəhər məskənləri yaranmışdı Orta Tunç dövründə. Naxçıvan şəhəri 3500 il bundan əvvəl və ilk şəhər məskəni də Naxçıvanda yaranmışdı. Keçirik 13-cü suala. Aha. 13-cü sual. Deməli, Kür-Araz mədəniyyəti üçün səciyyəvidir. Biz bilməliyik ki, Kür-Araz mədəniyyəti dedikdə erkən Tunç dövrü nəzərdə tutulur. Erkən Tunç. Demək, Kür-Araz mədəniyyəti üçün səciyyəvidir. Tacirlərin sənətkarın ayrılması bu son Tunçdur. Son Tunç. Əkinçiliyin maldardan ayrılması erkən Tunçdur. Deməli, cavab elə birbaşa B-dir. Əkinçiliyin maldardan nə var ayrıldı? Erkən Tunçda. Saxsı qablar, ayaqla dulu çarxı son Tunç. İlk dəfə mis eneolit. Tox əkinçinin yaranması mezolit. Deməli, cavab B. Keçirik. 14-cü suala. Aha. Qəşəng sualdır bu da. Diqqətli olaq. Qədim Azərbaycan tayfalarının Assuriya ilə əlaqə saxladığını nə sübut eləyirdi? Zibiyədə tapılan heroqlif yazıları bu qədim yazını sübut eləyir, bu deyil. Xocalıda tapılan üzərində mixi yazılı yazılan muncuq elə cavab budur. Aha, nə tapılıb burada? Assur hökumdarı 2-ci Adad Nerarinin adına bir muncuq tapılıb. 2-ci Adad Nerari. Elə cavab B. Keçirik 15-ə. Aha. Qədim Azərbaycan tayfalarının qədim şərq ölkələri ilə su yolu ilə ticarətini nə sübut eləyir? Su yolu ilə ticarət varsa demək orada nə olmalıydı? Qayıq olmalıdır, gəmi olmalıdır, nəsə təsvir olmalıdır. Elə cavab da birbaşa gəlir C. Qobustanda qayalı həsr olunan, həkk olunan gəmi təsvirləri. Gəmi təsvirləri. Aha, cavab olacaq C. 16-ya keçirik. Uyğunluq gözlənilmişdir. Bax, görə burada uyğunluq necə gözlənilir? Uyğunluq gözlənilmişdir. Baxırıq buna. Aha. Əkinçilik istehsal təsərrüfatı. Xeyr, əkinçilik istehsal təsərrüfatıdır. Kür-Araz mədəniyyəti siklopi tikirlər. Siklopi tikirlər olub son Tunçda. Yığıcılıq istehsal təsərrüfatı. Xeyr, yığıcılıq istehlak təsərrüfatıdır. Boyalı qablar mədəniyyəti deyil, erkən Tunç. Səhvdir. Boyalı qablar mədəniyyəti orta Tunçdadır. Və Y variantına baxırıq. Kür-Araz mədəniyyəti, şumlama zamanı qoşqu heyvanları, bəli, doğrudur. Cavab Y. Keçirik 17-ci suala. 17-ci sualın deməli yarısı buradadır, yarısı digər tərəfdən. Ona görə baxa. Azərbaycanda enolit dövründən fərq olaraq Tunç dövründə heyvanların əhəlləşməsi başlanıb mezolitdə. Mezolitdə. Deməli bu səhvdir. Mezolit səhvdir bu. İnsanlar ilk dəfə metalla tanış olub enolitdə. Bizə isə Tunca da aid olan soruşur. Deməli B-də səhvdir. Keçək digər tərəfə. Keçək digər tərəfinə 17. Aha, bax, görə burada 18-də burada nə deyir bizə? Elə cavab burada olacaq. 17-də bu. İnsanlar kollektiv halında yaşayırdılar. Elə hər ikisində də olub. Niyə? Enolitdə də olub, Tunçda da olub. Köçmək, bu da X, bu da səhvdir. Köçmə yaylaq maldarlığı meydana gəlib enolitdə yaranıb. Yox, Tunç dövründə yaranıb. Və beləliklə cavab D. Fərqləndirən cavab D. Aha. Qadın cəmiyyətdə üstün mövqe tuturdu. Bu, Tunç dövrünün yox. Tunç dövrünün yox. Enolit dövrünün əsas xüsusiyyətidir. Ona görə cavab elə deyidir. Keçirik 18-ci suala. Aha. 18. 18-ci sual. Aşağıdakılardan deyir, hansı
Aşağıdakılar Azərbaycanda ibtidai zorlu cəmiyyətin hansı mərhələsinə uyğundur? Toxu əkinçini xış əvəz elədi, köçmə maldarlıq yarandı, dağlı dağətənəyə yayıldı. Bu, aiddir erkən tunç dövrünə. Cavab A. Aha. Keçək 19-cu suala. 19-un 20 ilə darbadar izah eləyərəm ikisində. 19-20. Aha. 19-a baxaq. Orta tunç dövrünə aiddir. Orta tunçda baxaq görə nə olub? İnsanlar da saxsı qab istehsalına başlanmışdı. Bu olub neolitdə. İlk dəfə metal enolitdə. Orta həyata keçməyə başlayıb, bu da neolitdə. Sənətkarlıq digər istehsal sahələrinə ayrılmışdı, bəli, orta tunçda ayrıldı və sənətkarlığın ayrılması ilə sənətkarlıq ayrıca bir müstəqil sahə oldu. Qəbilə icması isə nə vaxt yaranıb? Üst paleolit dönə cavab D. 20-ci sualı keçək elə birbaşa. 20-ci sualı baxın, burada. Elə bax, bura 20-ci sual. Orta tunç dövründə üzümçülük yaranmışdı mı? Bəli. Bağçılıq, bostancılıq, bax, bağ, bostan, üzüm, bir də ardından da şərabçılıq. Hamısı nə vaxt yaranıb? Orta tunçda cavab A. Metaldan əmək alətlə başlandı bu enolitdə. Eneolit. Əhali otura həyat neolit. Xış əkinçiliyi yarandı erkən tunç. Qəbilə icması yarandı üst paleolit. Cavab A. 21-ci suala keçək. 21-ci sualda baxa görək nədən söhbət gedir. Aha. Hə, mədəniyyətləri soruşur. Kür-Araz mədəniyyəti. Biz demişdik ki, alt paleolit quruçay mədəniyyətidir. Erkən tunç dövrü Kür-Araz mədəniyyətidir. Orta tunç dövrü boyalı qablar. Burada isə bizdən nəyi soruşur? Kür-Araz mədəniyyətin. Kür-Araz mədəniyyəti üçün səciyyəvi idi. Köçmə yaylaq maldarlığın meydana gəlməsi. Elə cavab birbaşa A-dır. İndi digərlərinə də baxaq. Sənətkarlığın digər istehsal sahələrinə ayrılması bu, orta tunçudur. Dulusçuluq rəngli boya, burada orta tunçdur. Yəni ki, boyalı qablardır. Siklopi tikillər, son tunçdur. Şərabçılıq, orta tunçdur. Kür-Araz mədəniyyəti isə erkən tunçdur. Bizə erkən tuncu soruşduğuna görə cavab A. Keçək 22-ci suala. 22-ci sual. Yenə Kür-Araz mədəniyyətini soruşur, yəni erkən tuncu soruşur. Əhalinin dağlı və dağətəyi zonlarda məskən salması elə cavab birbaşa A-dır. Maldarlıq əsas məşğuliyyət sahələrinin birinə çevrilməsi elə bu neolit dövründən var. Neolitdən var. İnsanların daş alətlərini cilalamağı və deşməyi öyrənməsi, bu da neolitdən var. Neolit. İlkin əkinçili vərdişləri mezolitdədir. Ulicmanın qəbilə ilə əvəz olunması, ulicmanın qəbilə ilə əvəz olunması, bu da üst paleolitdədir. Cavab A. 23-cü suala keçirik. 23-cü sual. 23-cü sual. Ataxaqanlığının mövcud olduğu dövrə aid deyil. Ataxaqanlığı nə vaxt yaranmışdı? Tunç dövründə. Yəni ki, demək istəyir ki, bu tunç dövrünə aid deyil. Aha. Böyük tayfa və tayfa birləşmələrinin meydana gəlməsi tunç dövründədir. Bu düzdür. Sənətkarlığın müstəqil sahəyə çevrilməsi orta tunçda. Bu da düzdür. Sosial və əmlak bərabərsinin mövcud olması, bəli, son tunçda artıq başlamışdı. Bu da düzdür. Metaldan ilk dəfə istifadə, ilk metal misdi, enolit dövründədir. Deməli, cavab dedi, o artıq anaxaqanlığına aiddir. Kişilərin rolu bu da erkən tunçda, bu da düzdür. Deməli, cavab D. Keçək 24-cü suala. Aha, 24. 24-cü sualda nə deyir? Deyir ki, daha sonra baş verən, elə ki, bir xronoloji ardıcılıq göstərir bizə. Baxa, insanların toxuculuqla məşğul olmağa başlaması. Bu olub neolitdə.
Mənimsəmə təsərrüfatın istehsala keçidin əsası. Bu olub mezolitdə. Sənətkarlığın müstəqil sahəyə çevrilməsi. Bu olub orta tuncda. Nəsli icmanın yaranması, yəni qəbil icması. Üst paleolitdə. İnsanların dağlıq və dağətəyə zonlara məskən salması, bu da olub erkən tuncda. Daha sonra deyirsə, yəni daha bizə doğru, daha yeni olan hadisəni soruşursa, yeni olan hadisə hansıdır? Orta tunç. Çünki neolit, mezolit daha əvvəldir, qəbilə əvvəl. Daha əvvəli soruşsaydı, olacaqdı B. Daha sonranın soruşuna görə cavab oldu C variantı. 25-ci sual. Daha sonra baş vermişdi. Aha. Elə bayaqçı kimidir, bayaqçı sualın tipindədir. Neandertal adamın meydana gəlməsi. Bu olub orta paleolit dövrü. Paleolit. İstehsal təsərrüfatının meydana gəlməsi. Neolit dövrü. Mikrolit alın istifadəyə başlanması. Mezolit dövrü. Mezolit. İlkin şəhər məskənləri. Orta tunç dövrü. Rabitəli nitq. Üst paleolit dövrü. Daha sonra deyirsə, deməli olur D variantı. Orta tunç dövrü. Amma daha əvvəl desəydi, hansı olacaqdı? Olacaqdı təbii ki, orta paleolit, neandertal olur. Daha əvvəl. Əvvəl desəydi buydu. Son dediyinə görə D variantı. 26-cı suala keçək. Aha. Azərbaycanda ana xaqanlığının mövcud olduğu dövründən fərqli olaraq ata xaqanlığı dövründə, yəni ki, soruş deyir ki bizə, tunç dövrünə aid olan hadisəni de bizə. Tunca aid olan hadisəni seçək. Əhali toxuculuqla məşğul olurdu. Elə ana xaqanlığında da olub ata xaqanlığı. Bu oxşardı. Oxşardı bu. Metaldan əmək alətləri hazırlayırdı. Hər ikisində var. Bu da oxşardı. Oxşar. Əhali əkinçiliklə məşğul olurdu. Elə ana xaqanlığında da olub, ata xaqanlığında da. Bu oxşardı. Ahirət dünyasına inan vardı da. Üst paleolitdə də vardı, tunçda da vardı. Aha, baxa görə yaxşı, Y variantı. Siklopit tikillər yarandı. Bu olub son tunç dövründə. Və beləliklə cavab Y variantı. 27-ci sual. Aha. Görə 27-ci sualda nədir? Erkən tunç dövründə fiziki güc tələb edən xış əkinçiliyi, yaylaq maldarlığı, metal işləmə yarandı. Kişi əməyinə tələbat artdı. Qadının cəmiyyətdə mövqeyi zəiflədi və kişilərin nüfuzu artmağa başladı. Aha. Bu proseslərin deyir nəticəsində nə oldu? Kişilərin nüfuzu artdısa, artıq nə yarandı? Ata xaqanlığı yarandı. Birbaşa cavab D variantı. Vay atasa. Çünki kişilərin nüfuzu nə ilə bağlıdır? Ata xaqanlığı ilə bağlıdır. Cavab D. Keçirik 28-ci suala. İlə həmin o tipik suallardandır. Erkən tunç dövründə fiziki güc tələb eləyən xış əkinçiliyi, yaylaq maldarlığı, metal işləmə, qadının mövqeyi zəiflədi, kişilərin nüfuzu artdı və nəticəsi nə oldu? Nəticəsi ana xaqanlığı süqut elədi. Cavab A. Aha. Birbaşa keçirik 29-cu suala. 29. Sənətkarlığın, əkinçilik və maldarlığın inkişafı, sənətkarlığın, əkinçiliyin və mal inkişafı, mübadilənin inkişafı. Verilənlər Azərbaycanda ibtidai sənət quruluşunun dövründə nəyin səbəbidir? Aha. Deməli, sənətkarın, əkinçiliyin, maldarı inkişaf elədi və mübadilə yarandı. Mübadilə yarandısa nə oldu? Deyir, ibtidai sənət quruluşu dağıldı, xeyr. Varlı kasıb təbəqələşmə olmaq. Ulizma dağıldı, bu getdi paleolit dövrünə, bu da deyil. Qəbilə yaranması, bu da üst paleolitdir, bu da deyil. Çünki mübadilə tunç dövrünə gəlir. Ox və kəmanda mezolitdir, bu da deyil. Qaldı ticarət. Çünki mübadilə varsa, ticarət var. Əkinçi maldar tayfalar, sənətkarlar və oradan çıxan tacirlər bir-birinə əmtə mal mübadiləsi elədilər və ticarət yarandı. Keçək 30-cu suala. 30-cu sual. Aha. Güclü tayfaların, zəif tayfaların var dövlətini mənimsəməsi. Zəif tayfaların torpaqlarını ələ keçirilməsi.
Bunlar deyir, nəyin, verilənlər nəyin səbəbidir? İri tayfa birliklərinin yaranmasının, qəbilənin yaranmasının, ulu icmanın dağılmasının, ilk tayfaların yaranmasının, metal aletlə hazırlanmasının. Deməli deyir ki, güclü tayfalar, zəif tayfalar var dövlətin mənimsir, zəif tayfaların torpaqlarını tutursa, deməli burada nə yaranır? İri tayfa birlikləri yaranır. Cavaba, birbaşa. Keçirik 31-ci suala. Aha. 31-ci sual da burdadır. Tapdıq. Bilir bak, burdadır. Qəşək yerdədir. Azərbaycanda erkən və orta tunç dövrlərinə aid ümumi cəhət. Oxşar cəhət. Şəhər tipli ilkin yaşayış məskəni orta tunçdadır. Süni suvarma sistemindən istifadə edilməsi hər ikisindədir. Çünki erkən tunçda yaranıbsa, orta tunçda da inkişaf istifadə olunur. Cavab B-dir. Digər variantlar. Boyalı qablar orta tunçdadır. Ayaqla dulu çarğı son tunçdadır. Ata istahiş o da son tunçdadır. Cavab oldu B. 32-ci suala keçirik. 32-ci sual. Ataxaqanlığı dövrünə aid deyil. Yəni ki, Tunç dövrünə aid deyil. Baxaq görə, Tunç dövrünə aid olmayan hansıdır? Köçmə yayla maldarlığı yaranıb erkən Tunçda. Bu aiddir. Kollektiv dəfn etmə olub erkən Tunçda. Bu da aiddir. Tox əkinçiliyi yaranıb mezolitdən başlayırıq. İlkin əkinçilik, mezolit. Cavab C. Düzən ərazidə tayfalar, bu da aiddir. İri tayfalar, tayfa birləşmələri, bu da Tunç dövrünə aiddir. 33-cü sual. Ataxaqanlığı dövrünə aid deyil. Yenə deyil bizə. Tunç dövrünə aid deyil. Baxa görə nə aid deyil. Üzümçülük və şərabçılıq yaranmışdı orta tunçda. Biz bayaq bunu dedik. Bağ, bostan, üzüm, şərab. Ayaq birinci böyük ictimai əmək bölgüsü olub erkən tunçda. Demək bu da tunçdadır. Ayaqla dulu çarxı son tunçdadır. Bu da aiddir. Son tunç. Düzən ərazidə yaşayan əhalinin dağlıq, dağətəyə zonlar yayılması, bu da erkən tunçdadır. Bu da aiddir. Qaldı G variantı. Metaldan əməkanın hazırlanmasına başlanması bu enolitdə başladı. Enolit. Deməli, cavab G variantı. Keçirik 34-cü sualımıza. 34. Eradan əvvəl deyir, 4-cü minilliyin sonu, 3-cü minilliyin sonuna aid olan hadisəni tapaq. 4-cü minilliyin sonu, 3-cü bu dövr aiddir erkən tunç dövr. Erkən tunç dövrün xüsusiyyəti. Toxa əkinçiliyi yarandı, dedik mezolitdə. Mezolit. Qadınların qəbilədə və məişət həyatında mühüm rol oynaması bu üst paleolitdən başladı. Əkinçilikdə qoşqu heyvanın istifadə erkən tunçdur. Köçmə, elə bil ki, şumlama zamanı qoşqu heyvanlarına istifadə olunur erkən tunç. Cavab C variantı. İtin əhəlləşdirilməsi mezolit, sənətkarın əkinçilikdən ayrılması bu olacaq orta tunç. Biz isə erkən tuncu tapdıq istəyirik C variantı. Keçirik 35-ci suala. Aha. Azərbaycan eradan əvvəl 4-cü minin, 2-ci yarısı, 3-cü minin sonu yenə bizdən soruşur erkən tunç dövrünün xüsusiyyətlərini. 2-ci böyük əmək bölgüsü olub orta tunçda. Orta tunç. Sənətkar tacirlər qrupu ayrılması son tunçda. İlk dövlətin meydana gəlməsi bu da son tunçda. Ata istahiş ayının meydana gəlməsi bu da son tunçda. Qohum qəbilələrin tayfalarda birləşməsi, bəli, erkən tunçda. Bir neçə qəbilə birləşib tayfa yaratdılar. Cavab G variantı. Keçirik 36-cı suala. 36-cı sualda nədən söhbət gedir? Uyğunluq. Baxaq. Kür Araz mədəniyyəti kimi tanınır enolit dövrü. Kür Araz mədəniyyəti dedik ki, hansı dövrdür? Erkən tunç dövrü.
Mənimsəmə təsərrüfatının istehsal təsərrüfat ilə əvəz olunması orta paleolit xeyir. Mezolit dövrü. Mis emalına başlanmışdı deyil neolitdə. Xeyir, enolitdə başlanıb. Anaxaqanlığı ataxaqan əvəz olunmuşdu erkən tuşda. Bəli, cavab dedi. Y variantına baxaq görə, bəs əhali oturaq həyata keçib üst paleolitdə. Xeyir, oturaq həyat olub neolitdə. Cavab oldu D. Keçirik 37-ci suala. Aha, 37-ci sual bir cədvəl bir sualı. Biraz da böyüdək ki, elə hamımız yaxşı görək. Aha, başlayaq. Tunç dövrü. Erkən Tunç, orta Tunç. Erkən Tunca aiddir. Deyir, qəbilə yaranıb üst paleolitdə. Deməli, bu aid deyil. Elə bu qız. Ataxaqanlığı erkən Tunçda yaranıb. Demək, bir B-dir. Xış əkinçiliyi də mövcud olması bir də erkən Tunçda olur. Bir də B-C. Baxırıq cavablara. Deməli, ya D-dir, ya A-dır, ya A-dır, ya D-dir. Aha, baxaq. İndi keçək bura. Orta Tunç. Bağçılıq yaranmışdı, bəli, yaranmışdı. Bir də ki, iri tayfa ittifaqları yaranmışdı, bəli. Siklopi tikillər isə mövcud olub. Nə vaxt? Son Tunçda. Deməli, 1-ə B, C, yox, 1-ə B, C, 2-yə A, B. Cavab oldu A. Aha. Keçirik 38-ci suala. Və açıq suallar başlayır. 38-39 elə bir yerdə izah eləyərik. Yan-yana da olsa ikisi də. Aha. 38-ci sual. Azərbaycanda orta Tunç dövrünə aiddir. Orta Tunç dövrünün səciyəvidir. Duluzçuluq meydana gəlməsi neolitdədir. Neolitdə. Deməli, bu aid deyil. İkinci əmək bölgüsü, bəli, sənətkarlığın ayrılması 1 ilə 2-dir orta Tunçda. Bağçılıq, bostancılıq meydan yaranması elə bir də biri də 3-dür. Köçmə maldarlığı isə yaranmışdı erkən Tunçda. Cavab 2-3. 39-cu sualda elə davam ilə izah eləyəsin üçün. Tunç dövrünə aiddir bütövlükdə. Yeni təsərrüfat sahələrinin yaranması. Yaranıb, bəli, yaranıb. Bağçılıq, bostancılıq, üzümçülük, şərabçılıq. Biri 1-dir. Ovçuluq əsas peş olub mezolitdə. Deməli, bu aid deyil mezolitdə. Yəni ki, bu deyil. İkiz. Əmək məhsuldarlığın artması. Tunç dövründə bəli, əmək məhsuldarlığı artmışdı. Deməli, biri 1-dir, biri 3-dür. Maldarlığın yeni sahəsi köçmə maldarlıq meydana gəlmişdi. Bəli, bu da meydana gəlmişdi. Biri də 4-dür. İbtidai maldarlıq isə mezolitdə. Cavab 1, 3, 4. Keçirik 40-cı suala. 40-cı sualda bir qəşəng maraqlı sualdır. 40-41 elə davamlı izah eləyərik ikisində. 40-cı sual. Azərbaycanda erkən Tunç dövrünə aid olan xüsusiyyətləri müəyyən edin. Saxsı qablar istehsalına başlanması bu neolitdədir. Kurqan tipli qəbirlərin meydana gəlməsi elə biri 1-dir. Yox, 2-2-dir biri. Əkinçili və maldarın bir-birinə ayrılması 3, bu da aiddir, 2 da aiddir, 3 da aiddir. İlk şəhər məskənlərinin yaranması orta Tunçdur. Bizdən isə erkən Tunçu soruşur. Daşların cilalanması üsulunun mənimsənilməsi bu isə neolitdir. Deməli, cavab burada olacaq 2-3. 2-3. Aha. Gəlin 41-i biraz böyüdək. Yaxşı görsənsin. Aha. Azərbaycanda orta Tunç dövrünə aid olan xüsusiyyətləri müəyyən eləyin. Ataxaqanlığı yarandı erkən Tunçda. Deməli, bu bir deyil. Üçüncü ictimai əmək bölgüsü oldu son Tunçda. Deməli, iki də deyil. Boyalı qablar mədəniyyəti orta Tunçdur. Deməli, biri üçdür. İlkin şəhər məskənləri yaranıb orta Tunçda. Biri dörddür. Toxa əkincinin xışla əvəz olunması bir erkən Tunçdur. Deməli, bu da deyil. Cavab 3-4. 3-4.
Keçirik 42-ci suala. Azərbaycanda alt paleolit dövrü üçün səciyyəvi idi. Deməli, dövlət imtihan mərkəzindən xahişim odur ki, bölmələr üzrə bu testləri hazırlayarkən alt paleolit, tunç, dəmir qarışdırmasın bir-birinə. Yaxşı olar ki, testlər toplu bazı şəklində və mövzular üzrə ardıcılıqla verilsin. Azərbaycanda alt paleolit dövrü üçün səciyyəvi idi. İri tayfa birliklərinin yaranması bu olub orta tunç dövründə. Ulu icmanın yaranması, bəli, biri ikidir. Ulu icmanın tamamilə sıradan çıxması bu üst paleolit dövrüdür. Üst paleolitdir. Qəbilə icmasının formalaşması bu da üst paleolitdir. İlkin dini ayinlərin meydana gəlməsi isə alt paleolitə aiddir. Cavab 2, 5. 43-cü suala keçək. 43-cü sual. Aha. Azərbaycanda ulu icma və qəbilə icmasının mövcud olduğu dövrünə aid ümumi cəhətləri müəyyən edin. Həm ulu icma, həm də qəbiləyə aid oxşar cəhət. Maldarlığın mövcud olması ulu icmada olmayıb belə bir şey. Bu getdi. Əmək alətinin əsasən daşdan hazırlanması, bəli. Ulu icmada da, qəbilədə də əmək alətləri daşdan idi. Bir cavab 2-dir. Keçək bu tərəfə. Baxaq görək bu tərəfdə nədir davamı. Aha. Hə. Dini mərasimlərin icrası üçün ibadətgahlar, bu heç birinə aid deyil. Çünki ibadətgahlar tunç dövrünə aiddir. Cəmiyyətin hətta qadınlar mühüm rol oynayır. Bu üst paleolitdədir. Yığıcılıqla məşğul oldu insanlar. Biri də 5-dir. Biri də 5-dir. Aha, deməli dedik ki 1 oldu 2, 1 də oldu 5. 2-5. Keçək 44-cü suala. 44. Aha. Hə, bu da oxşarlıq verir istəyir bizdən. Ulu icma və qəbilənin mövcudluğu dövrünə aid ümumi cəhət. Dəvə gözü və çaxmaq daşından kəsici alətlərin hazırlanması. Biri birdir. Sonra yalnız yığıcılı ovçuluq, xeyr, bu səhvdir, çünki qəbilədə artıq istehsal təsərrüfatı da var idi. İnsanların ana xəttilə qohum olması bu qəbilə icmasınadır, bu da aid deyil. Ahirət dünyasına inam olub, bəli, ulu icmada da mövcud olub qəbilədə də. Biri 4-dür. Əkinçilik insanların məşğuliyyəti, bu da qəbilədə olub. Ulu icmada əkinçilik yoxdur. Bu deyil. Deməli, cavab 1-4. Keçirik 45-ci suala. Hadisə və nəticə əlaqələrinin doğru, yəni səbəb nəticə, hadisənin və nəticəsini başlayaq. Deməli, bu hadisədir, bu da nəticəsi. Kişi əməyinə tələbatın artması deyil, nəticədə qadının cəmiyyətdə mövqeyinin zəifləməsi. Elə biri birdir, bizdən çünki doğru olanı soruşur, biri birdir. İkinci, ictimai əmək bölgüsü baş verməsi, ticarətin müstəqil sahəyə çevrilməsi. Ticarət üçüncü ilə müstəqil oldu, bu səhvdir. Xış əkinçiliyinin yaranması, toxa əkinçiliyinin daha da geniş yayılması. Biz bilirik ki, toxanı xış əvəz edib. Bu da səhvdir. Dördə çataq. Qəbilələrin birləşməsi tayfalar ibarətdir. Bir neçə qohum qəbilə birləşib tayfanı yaratdı. Deməli, cavab 1-4. 1-4. Keçirik 46-cı suala. Aha. 46-cı sual bir böyük cədvəl sualıdır. Yenə hadisə və nəticə əlaqələrinin doğru verildiyini göstərək. Birinci, ictimai əmək bölgüsünün baş verməsi, sənətkarlar tacirlər qrupunun yaranması. Sənətkar tacirlər qrupu üçüncü bölgü ilə yarandı. Üçüncü bölgü ilə. Ona görə bir səhvdir. Kişilərin cəmiyyətə nüfuzunun yüksəlməsi, ata xaqanlığının yaranması. Bəli, ata xaqanlığı kişilərin nüfuzu. Biri plus, bu düzdür.
Üçüncüyə baxaq. Bağçılıq, bostançılıq yaranması, əkinçiliyin maldarlıqdan ayrılması. Əkinçilik maldarlıqdan ayrılanda bu birinci əmək bölgüsüdür. Bura aidiyyəti yoxdur. Əmək alətlərinin təkmilləşməsi, məhsuldarlığın artması. Bəli. Birinci toxaydı, sonra oldu xış. Demək, əmək aləti təkmilləşdi, məhsuldarlıq da artdı. Deməli, biri 2-dir, biri 4-dür. Buna baxaq. Əmlak və sosial bərabərsizliyin meydana gəlməsi ikinci ictimai əmək bölgüsünün baş verməsi. Əmlak sosial bərabərsizliyin son tunçda olub. Bu isə ikinci orta tunçdur. Demə bu da deyil. Cavab 2-4. 2-4. Keçək 47-ci suala. Hə, bu açıq sual tipidir. Və açıq sualın... Biraz böyüdək bu. Aha, açıq sual. Eradan əvvəl 14-7-ci əsrlərdə Azərbaycan üçün səciyyəv olan cəhətlər. 14-7-ci əsrlər son, tunc, erkən, dəmir dövrüdür. Son, tunc, erkən, dəmir dövrünə aid olan cəhətləri müəyyən edin. Mezolit dövrü kimi xarakterizə olunması, mezolit dövrü əsrlər deyil. Eradan əvvəl 12, 8-ci nələrdir? Minillikdir, minillik. Yəni əsr deyil, deməli o deyil, bir deyil. Ox və kəmanın ixtirası necə ofçuluq, bu da mezolitə aiddir. İki də deyil. Dəmirdən əmək alır. Bəli, demək 14-12 son tuz erkən dəmirdir. Dəmirdən əmək alırdan hazırlanması. 1-3-dür. Süni suvarmanın mövcud olması. Bəli, var idi süni suvarma. Çünki erkən tunçda yaranıbsa süni suvarma. Orta tunçda da olub, son tunçda da olub. 4. Bir də 5-ə baxırıq. Siklopi tikillər son tunçda mövcud olmuşdur. Demək 3-4-5. Cavab 3-4-5. Keçirik 48-ci suala. 48-ci sual Aha Gəlir yavaş-yavaş yaxınlaşır və gəldi, çatdı. Bu da 48-ci sual. Hə Eradan əvvəl 14-7-ci əsrləri əhatə edən dövr. Yenə də həmin məsələ. 14-7-ci əsrlər yenə dedik. Son, tunç, Erkən dəmir dövrüdür, dəmir dövrü. Duluzçuluq mühüm yer tuturdu, bəli, son tunç erkən dəmirdən ayaqla hərəkət edən duluz çarxı vardı. Biri birdir, heyvanların əhilləşməsinin başlanması bu əvvəldən vardı, mezolitdən vardı. Deməli, bu deyil, iki deyil. Dəmirdən silahlar hazırlanırdı mı? Bəli, hazırlanırdı. Biri də üçdür, demək, biri birdir, biri üçdür artıq. Orta daş dövrü kimi səciyyələnir. Bu mezolit dövrüdür, orta daş. O da minilliklər deyil. Bu deyilsə əsrdən söhbət gedir, 4-də deyil. Ön Asiya və yaxın şərq ölkələr su yolları, ticarət əlaqələri var idi. Bəli, son tunçda bu var idi. 1, 3, 5. 1, 3, 5. Keçirik 49-cu suala. 49-cu sual. Hə, fərqləndirmə sualıdır. 49-cu sual. Azərbaycanda ana xaqanlığının mövcudluğu dövründən fərq olaraq, ata xaqanlığı dövründə, aha, baxaq görək nədir? Metaldan əmək alətləri hazırlanırdı elə hər ikisində. Enolitdə də olub, tunçda da olub. Yəni, ana xaqanlığı hər ikisində olub. Bu, oxşar cəhətdir. Bu, oxşardır. Əhali duluzçuluqla məşğul olurdu. Elə hər ikisində də olub. Bu da oxşardı. Üzümçülüyü, bağçılığı, bostançılığı kimi sahələr var idi. Bu artıq ata xaqanlığı dövründədir. Biri üçdür, fərqləndirən. Əkinçilik maldarlıqdan ayrılmışdı. Bu da ata xaqanlığı dövründədir. Erkən tunçdadır. Dörddür. Toxuculuq da hər ikisində mövcud olub. Bu da oxşardı. Deməli, cavab 3-4. Keçirik 50-ci sual. Azərbaycanda ana xaqanlığının mövcudluğu dövründən
fərqli olaraq ata xaqanlığına aid olan xüsusiyyətləri seçəcəyik. Metaldan əmək alətləri hazırlanıb, hər ikisində hazırlanıb. Dedikdə tunç dövrü, enolit dövrü, burada da tunç dövrü hər ikisində. Mis, tunç. Bu oxşardır. Oxşar. Deməli, bu deyil. Şəhər tipli yaşayış məskənləri yaranıb orta tunçda. Biri, ikidir. Əkincili və maldarı mövcud olub, hər ikisində mövcud olub. Bu da oxşardır. Oxşar. Kollektiv dəfn etmə adəti mövcud idi. Ata xaqanlığındaydı. Cavab 2, 4. Keçirik 51-ci suala. Azərbaycan tarixin əvvəlki dövrlərindən fərq olaraq erkən tunç dövrünə aid hadisə. Erkən tunç dövrü. İbtidai incəsənət yaranmışdı. Bu olub alt paleolitdə. Deməli bu deyil. Şəhər tipli iri yaşayış məskəni orta tunç. Bu da erkən tunç, orta tunçdur. Bu da deyil. Xüsusi ibadətgahlar tikilib. Bəli, erkən tunçda 1-i 3-dür. Toxa əkinciliyi xışla əvəz olunub. Bu da erkən tunçda. 3-dən 4. Cavab 3, 4. Keçirik 52-ci suala. Keçirik 52-ci suala. Aha. Yaxşı. İbtidai icma quruluşunun digər dövrlərindən fərq olaraq orta tunca aid olan xüsusiyyəti seçək. Bu dəfə də orta tunc. Şəhər tipli iri yaşayış məskəni yaranmışdı, bəli, bir düzdü. Tayfalar böyük tayfa ittifaqlarında birləşmişdilər, iki də düzdü. Qobustan iç qayası rəsimlər bu mezolit dövrünə aiddir. Mezolit. Siklopik qalalar da son tunçdur. Cavab 1-2. 1-2. Keçirik 53-cü suala. Aha. 53-cü sual. Ataxaqanlığı dövrü üçün səciyyəvi olmayan əlamətlər. Yəni ki, tunç dövrünə aid olmayan səciyyəvi əlamətlər. Baxa. Tunç alət geniş istifadə olmayanı deyir. Amma bu olubdur. Bu plus. İstehsal təsərrüfatın keçidin əsasının qoyulması bu mezolitdədir. Deməli, elə 1-2-dir. Aid olmayan sonucu 1-2-dir. İlk dəfə qan qohumluğunun əsasından insan birliyi üst paleolitdə yaranıb. Üst paleolit. Demək, biri də 3-dür. Əkincilikdə qoşqu heyvanlarına istifadə olması bu tunç dövrüdür. Bu aiddir. Bu aid olandır. Şərabçılığın meydana gəlməsi bu da ataxaqanlığına aiddir. Aid olmayan 2 dənədir. 2 3. 2 3. Növbəti. Əlli 4-cü suala keçirik. Aha. Yaxınlaşdırıram ki, daha yaxşı görə biləsiniz və görə bilirsiniz artıq. Başlayaq. Azərbaycanda ibtidai icma quruluşuna aid olan hadisələrin xronoloji ardıcıllığını müəyyən edin. Siklopi tikililər, son tunç, qədim insanlarda ilk dəfə oddan istifadə, alt paleolit, dərişləmə yaranması, neolit, ox və kəman ixtirası mezolit. Mezolit. Aha. Lap əvvəldən gələndə alt paleolit 2, sonra gəlir mezolit 4, sonra dərişləmə neolit 3, son tunçda 1. 2 3 2 4 3 1 2 4 3 1. 55-ci suala keçirik. Yenə xronoloji ardıcıllıq. Aha. Xronoloji ardıcıllıq. Əkincilik vərdişlərinin yaranması. Əkincilik vərdişləri. Mezolit. Otura həyata keçid. Neolit. Ata istahi şahini. Son tunç. Təsərrüfatda kişilərin rolunun artmağa başlaması. Erkən tunç. Aha. Və beləliklə ardıcıllığı qururuq. Dedik, mezolit, neolit, erkən tunç, son tunç. 1, 2, 4, 3. 1, 2, 4, 3. Keçirik 56-cı suala.
56. Bu da xronoloji ardıcıllıqdır. Aha. Sənətkarlığın başqa istehsal sahələrindən ayrılması. Orta tunç. Tunç. Ev heyvanların əhəlləşdirməsinin başa çatması. Eneolit. Ata sitayiş ayininin meydana gəlməsi. Son tunç. Saxsı qablar istehsalına başlanılması. Neolit. Baxaq. Deməli, lap birinci gələcək ort. Deməli, neolit 4. Sonra eneolit 2. Sonra orta tunç, son tunç. Deməli, 1. 4, 2, 4, 2, 1, 3. 1, 3. 4, 2, 1, 3. Aha. Və keçirik 57-ci sual. Yəni ki, ibtidaizma quruluşunun son sualı. Aha. Erkən, orta və son tunç erkən dəmir dövrünə aid olan hadisələri uyğunlaşdıraq. Sənətkar tacirlər qrupunun meydana gəlməsi. Tacirlər qrupu deyilsə, bu son tunçdur. Getdi 3-ə. İlkin şəhər mərkəzlərinin yaranması. İlkin şəhər mərkəzi yaranmışdır orta tunçda. İlkin şəhər mərkəzi yarandı orta tunçda. Əhalinin oturaq həyata keçməsi. Bu olub neolit dövründə. Heç birinə aid deyil. Ata xaqanlığının meydana gəlməsi. Erkən tunçda. Və yevari istehsal təsərrüfatına keçidin əsasın qoyulması. Bu da mezolitdir. Bu da heç birisi deyil. Deməli, C ilə Y heç birisi deyil. Cavab 1-ə D, 2-ə B, 3-ə A. Aha. Hörmətli abituriyentlər, beləliklə biz ibtidaizma quruluşunun daş dövrünə və tunç dövrünə aid olan mərhələlərinin aid olan bütün testlərin izahını başa çatdırdıq. Hamınıza bu izaha diqqətlə qulaq asmağı tövsiyə edirik. Çünki doğrudan da burada bütün əhatəli şəkildə testlərə diqqət elədik və videolarımızı davamlı izləmək üçün yenə deyirəm, aşağıdakı nömrələrə müraciət edə bilərsiniz və kanala da abunə olmağı yaddan çıxarmayın. Sağ olun, salamat qalın.